izah eləyək. Bəli. Keçən səfər bunu düzəltdi, bəli. Deməli bizim Joker'le artıq mesajda hətta ala da bilirik işte, düzdür mü? Hansına klik eləsək onu ala bilirik, digərləri de deaktiv olur, düzdür mü? Yani da bir dəfə klik elədi, ikinci səfər klik eləyə bilmirik, düzdür mü? Tamam, indi başlayaq Angulara, keçək indi, mobil de açmışdıq bunu, neydi açmıştı? Ha, Normalde mobil, bir dənə mobil aç bunun. Çünkü biz esas mobil referans alıp yığırıq da saytı, düzdür mü? Tamam. Keçid mobil görünüşe. Çünkü orada biz biləcəyik de dağılır, dağılmır, dizaynını necə görsənir. Mobilde daha əla görsənir. Konsola keç, konsola aktiv edin. Klikerlerle biri, ha o daha. 1, 3, 4, 5 şeklinde belə deyək, aktiv ve deaktiv de olur. İndi bizde ne kaldı Turan? Ne eləməli? Suallara cevap verende birinci timer qurmalıyıq. Timer qurmamışdan qabaq suallara cevap verende sualları yoxlamalıyıq ki, görə düzgün mü cevap verdi, yoxsa yanlış mı cevap verdi, düzdür mü? Aha, indi keçək koda, görək ne harda qalmışıq, bir dən kodlara da bir dən göz gəzdirək. Cavab adlı bir ədəd funksiya yaratdıq. Funksiyanın birincisinə T-ni, ikincisinə butonu ötürdük. Düzdür mü? Əla. Sonra butonu ne elədi? Background'una seçildiğini verdi. Aha, bu da əla. Sonra gəldi, tekst aldıq, cavab aldıq, cavabı ekrana verdi. İndi belə bir əməliyyat aparacaq. Cavabı almışıq, düzdür mü? C-ni yəni. İndi 39-cu sətri silirik. Başlayırıq, davam eləyirik də. 39-un sətri sildi. Bəli. İndi burada deyirik. Bir ədəd əməliyyat aparacaq. Burada, yox, oranı düzəltdi. İndi ora kod yazacaq. Biz əlavə kodlar yazacaq. İndi ora. Orada bax, neynəməli? Gələn cavabı müqayisə eləməli yuxarıdakı cavablar massivinin elementindən. Düzdür mü? Yəni belə, sıfırıncı cavab, yəni indi hal-hazırda verdiyimiz cavab, sıfırıncı cavaba, növbəti sualda verdiyimiz cavab, birinci cavaba uyğun olmalıdır, düzdür mü? İndi onda belə bir şərt yoxlayırıq. Şərti nəyinə yoxlayırlar? İflə. İflə, bəli. Deməli, bir dənə if yazırıq. If, nə? İfə nə? If necə yazılır? Yadından çıxmayın. If, bəli. Cavabı nəyindən almışsan? Yuxarıda C var ha. Görürsən? Bəli, C bərabərdirsə nəyə? Bax, scope nöqtə cavabların indeks nömrəsinə. Yəni yazırsan ora scope nöqtə cavablar. Scope-u düzgün. Scope nöqtə cavablar düzgün yaz. Cavablar, bəli, cavablar düz yazsın, düz yazsın. Cavablar, cavabların nəyinə? Mötərizə açırsan, bəli, indeks, aha, scope nöqtə indeks da var orada. Çünki 6-cı sətrə bax, scope-la təyin etməyibsən 6-cı sətirdə. Aha, scope nöqtə indeksinin nəyinə? Scope nöqtə indeksin, o qarşıdakı boşluğu sil. Qarşıdakı boşluğu sil, Turan. Bir dənə elə sağ tərəfdə cavablar, sol tərəfdə cavablar C-sinin göstər mənə. Görək orada nəyi var cavabların. Cavablar C-sinin. Bu da aha, bəli. Yox, aça bilmədim. Aha. Burada nə var? Doğru xal, doğru xal. Belə bir əməliyyat aparmışıq da, düzgün mü? İndi deyəcək ki, bağlı onu. Bağlı, da ehtiyac yoxdur. Doğru xal, yadımda qaldı. İndi deyirik ki, cavab bərabərdirsə, skop nöqtə cavabların indeks nömrəsinin doğrusuna. Yəni, çünki cavabın variantı doğruda saxlanılır da, düzdür mü? Bərabər indi doğru yazılır. Nöqtə, nöqtə doğru, çöldən, kvadrat mötərizənin kənarından doğru yazırsın. Bəli, oradan bax, yazsın ora doğru. Aha, bəli. İndi if-in blokları arasına keçirsən, İfin blokları arasına keçirsən, bəli. Burada yazırsan, bir dənə hələli alert ver. Doğru, alertlə doğru yaz ekranı. Alert, doğru. Ya belə yazılır. String də yazılır, bəli. Doğru, else halda isə yanlış. Else halda isə nə? Alert yanlış.
Evet, yanlış. Yani. Okey, indi bir dana gedək, bir dana cavab verək. Refresh elə. Bir dana doğru cavab, bir dana yanlış cavab ver. Doğru cavab, doğru. Doğru cavabı seçmişsən. Bu yanlış. Ha, indi yanı işləyir əsas odur. Yanlış, bəli. Doğru cavab hansıdır? 13:45-dir doğru cavab. 13:45. Aha, əla. İndi keçək. Deməli Turan, doğru cavabı və yanlış cavabı seçə bilərik biz, düzdürmü? Doğru olduqda nə etməliyik biz? Bax, yanlış olduqda bilirik ki, bir dənə ekrana alert çıxardacaq ki, uduzdun. O heç. Onu qoyuram qırağa. Biz doğru olduqda nə etməliyik? Keçə indi o əməliyyatı yazaq. Keçə arxıya. Bax burada. Doğru olanda birincisi dizayn at. Dizaynı bir dənə at. Dizayn. Doğru olanda birincisi etməli olduğumuz əməliyyat. Bunu paint.net-də aç. Belə də olar. Fərqi yoxdur. Fərqi yoxdur. Yəni, zaten dizaynla işimiz qutarıbdır. Düzdür mü? Hı-hı, onda belə. Elə, o formada da qala bilərdi. Ev yoxdur. Tamam. Paint.net-də açırsan salaf yaxır. Əla. İndi deyəcək ki, doğru olduqda, bax, doğru olduqda, neynə? Xalımız var, orada 2000, 20000 yazılıb. 20000-i artıracaq. Aydındır. Bu deyil xal. Yox, o ümumi xaldır. O mənim ümumi xalımdır. Amma mən birinci, o milyoner oyunu oynamışsan heç. Bu oyunlarda məntiq belədir. Sənin bir balansın var. Balans toplana toplana gedir. Əgər uduzdunsa, bu 20000-dən yuxarıdakı müqayisə olunur. Bildin harayla? Adamın adının yanındakını aşağı müqayisə olunur. Əgər hansı böyükdürsə, onu saxlayırlar yaddaşda. Aydındır. İndi deməli, mən nə edirəm? Doğrudursa, nəyə artırıram? Doğrudursa, birinci variantın arxa fonunu şey eləməliyəm, yaşıl eləməliyəm. Düzdürmü? İndi keç ora. Koda keç. Birinci variantın arxa fonunu yaşın eləyək. Onu, koda. Variantın arxa fonunu yaşıl etmək üçün biz keçən səfər 3 dənə klas yazmışdıq. Onun biri seçildi klasıydı. Düzdürmü? Hani klaslara keç, SAS-dakı klas. SAS-a keç, görəcəksin. Biz 3 dənə klas yazdıq ən sonda. Ən sonda. Qalxar, dedim. Aha, bu daha, bax. Seçildi, doğru, səhv. Görürsən? Deməli, seçildi. İndi doğru olan kimi butonun klasını nəyinə nəvəz etməliyik? Doğru ilə. İndi keçək onda, keç ora. Adama. O kodada. Bunu mən səni xatırlatmaq üçün göstərdim. Onun üçün bunları sağda açəmişəm. Solda açəmişəm. Xatırlatma şeyləri solda aç. Bax, doğrunu harada tapdın, Turan? 40-da, düzdürmü? Doğru klası var ya burada, bax. 210-un sətirdə doğru klası var ya, görürsən. İndi sağ tərəfdəki 35-ci sətirə bax. Sağ tərəfdəki 35-ci sətir, hanı? Saxtır, bəli. Onu kopyalayırsan, bəli, Ctrl-C. Aparıb hara yerləşdirirsən? Aparıb hara yerləşdirir? Yox, doğru haradır, doğru. Bəli, ora. Alerti sil oradan. Alerti sil, yerinə yapışdır onu. Birinci arxa fon şəklini dəyişdik. Klas adı nə olacaq orada? Klas adını nə eləyəcəksən? Orada klas adı göndərmişsən, ay içəriyə, add klasla. Bəli, onu dəyişib nə eləmək lazımdır? Bəli. İndi bəs NC halında nə eləyəcəksən? İnsanlara yanlış. Elə eyni şey kopyalayacaqsan, orada yanlış var. Mən birdən səhv cavab vermişəm, bəs nə olacaq? Bəli. Əla. İndi bu nə olacaq? Səhv. İndi bir dənə yoxlayaq, görək birinci əməliyyatımızı apardıq mı? Səhv. Düzgün mü yazdım? Bəli. İndi refresh elə. Deməli, nədir biz? Yoxladıq. Səhv cavab, doğru cavab verdi, yaşıl oldu, əla. Səhv cavab verdi, qırmızı oldu. Deməli, işi biz demək olar ki, həll eləmişik. Düzdür mü? İşin böyük əksəriyyəti gedir. Düzdür. İndi qalıb nə? Bəs doğru biz
Tamam, biz doğru cevap verdik. Bəs bizim indi xalları artmalıdır. O yuxarıda 4 tane 0 var. O xalı artırmalıyıq, düzdür mü? İndi keç koda. Kodda indi xalı artıraq. Haradadır kod? Hanı. Ha, bir dəqiqə. Hanı kod? Ha, bu daha sağ tərəfdə. Deməli, doğru olduqdan sonra o V'ye orada bizim şey, xalı nə saxlayırdı özündə? Skor saxlayırdı da, düzdə mi? Game.skor var, 8-ci sətirə bax. Aha, görürsən? İndi deməli, nə eləməli? Scope.game, bax, 42-ci sətirə keçirik, doğru cavab verdikdən sonra. Bax, scope.game-in skorunu artırsaq, nə olacaq? Avtomatik o da dəyişəcək, o xal da dəyişəcək, düzdür mü? Ne deməli, scope.game? Bax, scope.game var ya orada, 8-ci sətirə bax. Aha. Oradakı skoru, bax, skor var ha, skorun qiymətini artırsaq, aşağıda bizim oradakı 2000 yazılan hissəmiz artacaq mı? 20000 yazılan hissəmiz. Bir dənə artır gör. Oraya yaz 50. Aha 200 yaz. Tamam. Bax hələ. Görürsən? Deməli biz nə etməli? İndi qiyməti artırmaq üçün nə etməli? Onu qaytar yerinə 0-0 elə. Doğru cavab verdikdə keçirsən 42-ci sətrə. Deyirsən, scope.game. Bəli. Scope.game. Nöqtə skor. Skorun artırmalıyıq da, düzdür mü? Nöqtə skor. Plus bərabərdir. Artır nə qədər? Bir dənə elə oraya 3 yaz. Ya 5 yaz, ya 10 yaz. Nəsə bir qiymət yaz. Aha, indi ged, indi bir dənə oyna. Bax. Artdı. Aha, əla. İndi keçək indi ora arxa fonu. Keçək indi şeyə, belə deyək, bracketə. Deməli biz xalı nə qədər artırmalıyıq? Yazmışdıq. Bəli. Arda orada. Bax, ordakı xallar qədər. Bəli. 20 15. Yox, onu 20 15 deməyəcək. Bax, keywordu nədir? Xaldır da, düzdür mü? 20 xaldır, düzdür mü? Bax, birinci sualda deyəcəm. Hə də o heç onu deyəcək. Birinci sualın xalı, ikinci sualın xalı şəklində, düzdür mü? Hə, bu heç. İndi necə eləyəcək? Hə, bəli, onu bağla. Arda, plus bərabərdirin yerinə nə yazırıq? Scope nöqtə cavablar. Yox, plus bərabərdir yazsan da, ucaqra. Plus bərabərdir. Bəli, nöqtə cavab. Yox, xallar yox, cavablar. Cavablar. Bəli. Nə? Kvadrat mötərəzə. Scope nöqtə indeks. Düzdür mü? Bax, yuxarıda yazıbsan, ha, 39-un sətirdə. Onu kopyalayacaqsan, bir dənə ən sonunda 39-a bax, 39-a, bəli. Onu kopyalayacaqsan, bir dənə ən sondakı doğrunu eləyəcəksən xal. Bildin necə? Bildim. Sil, onun hamısını sil. Elə yox, səhv. Sən bütünlükdə kopyaladın axı. Deməli, scope nöqtə cavabları zaten götürmüşsən də yuxarıdan. Niyə, neysən orada? Aha. Aşağı, axırdakı doğrunu nə ilə əvəz edirsən? Xalla, bəli. Ctrl S, görə elə nə qaytarır? Başda bir dənə cavab ver, 5 xal. Düzdür mü? İşləyir də hal-hazırda, düzdür? İndi keçdi. Doğru cavab verdikdən sonra Turan, nə olmalıdır? Doğru cavab verdikdən sonra. Aha, bəli, sual dəyişməlidir. Sualı dəyişmək üçün nə etmək lazımdır? İndeks artırmaq lazımdır, düzdür mü? Bir dənə artır indeksi. Deməli, doğru cavab verdik, bütün əməliyyatları artırdıq. Haradadır indeks? Orada deməli nə yazacaq? Scope.indeks plus plus. İndeks. Amma burada bir dənə şərt qoymalıyıq, Turan. Bax.
burada bir dene şart koymalı. Çünkü bir müddətdən sonra bizim suallarımız qarışacaq, deməli qutaracaq və oje məsələn 5 dənə sualımız varsa 6-cı sualı istəyəndə bizdən xəta verəcək də, düzdürmü? Deməli biz yoxlamalıyıq. Əgər indeks böyük kiçikdirsə, bax belə bir şart yoxlayacaq. İndeks kiçikdirsə sualların lensindən, düzdürmü? Deməli hələ ki artırmaq olar deməkdir də, düzdürmü? Yaz ora if birinci şərti yoxlayaq. If onu aşağıya, onu seyirlə turun. Onu biraz aşağıya rahat oldu orada. Yazırıq. If scope index scope düzgün yaz. Scope çalış özün yazasın, əlin öyrəksin. Nöqtə index nöqtə index kiçik index massiv deyil yaxın. İndex kiçikdirsə nədən? Scope nöqtə sualların lensindən. Scope nöqtə suallar nöqtə lens nöqtə lens lens uzunluğu. Aha. İndi orada belə bir əməliyyat aparacaq. Neynədir? Bax, Turan. Bizim 4 dənə sualımız var. İndeksimiz 3-dür. Deməli artırmaq olar. Düzdür mü? Hə? İndi keç. Onda blok aç da. Blok aç da orada bəs. Ya orayla nə işə? Sən sağda. Hələ ki sən sağda iş görürsən. Blok aç. Blok arda açılacaq. O blok o deyil. Deməli, neyinə məlidir? İndeksi artırmalıdır. Artır indeksi. Scope nöqtə indeks. Plus, plus. Scope nöqtə indeks. Plus, plus. Okey, nöqtə vericilin qoy. Else halda, else scope bərabərdir. Scope nöqtə indeks bərabərdir sıfıra. Düzdür mü? Yəni, mən ucə çatmışam sualların sonuna. Bir də başdan sualları verməliyəm də. Düzdür mü? Bildin biz bunu niyə elədik? Sıfır elədik. Qutaranda təzədən. Hədə qutaranda təzədən başa qayıtsın. Onun üçün elədik. Aydındır. İndi bir dənə gedək görək elə nə var? Neyini yerik? Cavabları bilirsən. Qutu, qutu deyəsən. Aha. 5, sonra növ... Artırmadı. Aa, yox, sual keçdiyə növbətinə bax, sual keçib növbətiyə bax hələ. Görürsən, ya keçmədi, bir dənə refleş elə. Tamam, keçib. İki güllə saatin neçə... Ha, keçək onda bir dənə orada nəsə xəta var. Xətaya keçək bir dənə. Deməli, biz gəldik, qeymi aldıq, xalı artırdıq. Yox, dayan bir dəqiqə, neynə? Nə orada nəsə səhv eləmişsən, deyəsən. Keçək də, tamam, baxaq. Burada görsən. Konsolda heç nə yazdırmamış axı, onun üçün göstərim. Hə, keçdi. Hə, lensi səhv yazmışdın. Hə, indi bax... Hə, indi onu dəyişəcək də, bax. Bunu alındırdın, düzdür mü? Yəni, bu alınır. Bir də şeyə, suallar var, Turan. Suala text align center verməmişik biz. Vermişim mənə. Bəs niyə gəlmir sentra? SSD deyil, sonunda. SAS-dadan, bax hələ. O da hə. Text Align Center deyəsən verməmişik. Verər də bura bir dənə. Nöqtə veririm. Cavab ver. Aha, indi gəl, diyorsan. İndi tura, ney nədir? Hələ gör, ikincinin cavabını vermək olurmu? Tamam, vermək olmur. Deməli, nəyə nəmək lazımdır? İndi birinci, klasları silmək lazımdır oradan, düzdür mü? Keç, indi klasları silək. O yaşılı oradan götürmək lazımdır, düzdür. Sualı artırdıq, xalı harada artırmışıq? Keç bura. Yox, oradan yox, JavaScript-dən siləcəyik.
Add class yazmışıq ora, add class. Görürsən? Və indi o add class 2 dənə class əlavə eləmişik də biz ora, düzdürmü? Deməli bizim 3 dənə klassımız var. Seçildi klassımız, bizim var doğru klassımız, bizim səhv klassımız var. Düzdürmü? İndi biz bunların üçünü də silməliyik. Necə siləcəyik? Bax, orada yazdığımız eyni əməliyyatı angular.element buton remove class. Bu dəfə indi nə yazacaq ora? Yaz ora, aşağıya yaz, dediklərimi yaz. Angular.element buton. Bəli, btn. Onu kopyala da, onu götür oradan. O gələcək if-in içərisinə, doğru cavab verdiyin hala. Doğru cavab harada vermişsən? Aha, Ctrl X götür onu, kəs götür oradan. Bəli. Ara, o da 46-ya, sən 46-ın içindəsin. Onun üçün biraz orada deyirəm, boşluq qoy ki, rahat olasan. Plusu artırdıqdan sonra, hə, artırmamışdan qabaq da ola bilər əslində. Hə. Bağla, bunları bağla. Aşağısına turan, keç aşağıda 59-dan sonra biraz boşluqlar qoy ki, ortada rahat hərəkət eləyə biləsən. Keç 59-un sətrə bir dənə, ən sona. Ən sonu, ən sonu. Aysa, orada boşluqları ver. Yo, elə niyə elədim? Boşluq ver, boşluq. Enter, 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 vur, düş aşağı. Aha, əla, da saxla. İndi keç o da, düzgün cavabı harada tapmışsan? 46-da tapmamışsan, onu niyə kopyalayırsan? Bəli, keç indi ora, orada nə eləməlisən? Klassları silməlisən də, düzdürmü? Sil, sil. Angular.element remove klassı şey olacaqdır orada, düzdürmü? Remove class, o da aşağıda var. Aha, bəli. Remove class seçildi. Seçildiğini sil. Yo, seçildiğini silmə. Birinci doğrunu sil. Aha. Yox, oradan yox. Ondan sənin nə işin var? Remove, o add eləyir. O add eləməlisən. Donsuz da. Klasın adını yaz. İndi ora seçildi yazmışsan. Ha. Ora yaz. Onun içində nə element göndərdin, onu siləcək. Sil elə. Ctrl S. Tamam. İndi keçək indi aşağıya. Görək elə nə edir, nə göstərir. Tamam. Seçildiyini sildi. Amma burada bir əməliyyat aparacaq indi. Bax, qırmızını yaşılı sildi oradan, düzdürmü? Yaşılı sildi, yaşılı sildi. Amma şey qaldı da, düzdürmü? Göy qalıb. Aha, göy qalıb. Göyü də sil. Vergül göyü də sil. Oraya vergül qoy. Göy seçildi indi. Bəli. Seçildi. Bəli. Kontrol et. Nədir? Ayız. Kopyala aşağı, onu da ikinci növbət sətirdə sildirəm. Bunlar ikisini eyni cür silmək olunur. Kontrol deyə, bəli, seçildi bu formada sil. Nöqtə vergüllərini də sonuna əlavə eləyərsən. Aha, tamam. İndi amma bir şey var da, bizim o klaslarımı seç görsənmir. Onu yenə də indi butonun şeyə qalıb, disable qalıb. Disable-ın indi enable eləyəcəyik. Orada disable var idi. Yadıma gəlir, qalx yuxarı deyəcəm. Bax, hanı yuxarıda. Tak. Bir dəqiqə indi deyəcəm. Bu da stat var. Scope.game.stat. Görürsən, o falsdır. Görürsən başlanğıcda. O nə üçündür? Yox, onu nə dəyişsən? Oradan dəyişmə, Turan. Oradan heç nə eləmirsən. Aşağıdan eləyəcəksən, gözlə. Sağ tərəfdə HTML, sol tərəfdə HTML aç. Sol tərəfdə HTML. Bax, butonda ng disable-da nədir? Nə var? Görürsən ng disable-ı. Aha. Bax, cavaba klik eləyəndə, bir dənə 31-ci sətrə bax, sağda. 31-ci sətrə. Cavaba klik eləyəndə nə demirsən? Scope.game.stat bərabərdə turu. İndi keçməlisən, növbəti suala keçəndə scope.game.statı bərabər eləməlisən falsa. Ki, cavabı klik eləmək aktiv olsun. Başa düşdün? Nə deyim mən? Bax, cavaba bu game.stat var, bax burada. 31-ci sətirdəki game.stat nəyi təmin eləyir? İzah eləyə bilərsən. Game.stat butonlara klik edilib edilməyəcəyini təyin edir. Bax, ng disable var solda. Görürsən? O ng disable turu olanda butona klik eləmək olmur. Amma false olanda butona klik eləmək olur. Aydındır?
Deməli biz butonu nə ilə kilitləmişik? 31-dəki ilə kilitləməmişik butonu. Ha, bildim. İndi deməli biz scope.game.start bəli, scope.game.start bərabərdir false eləsək, aşağıya keç, onu kopyaladın. Harda? Klası sildikdən sonra. Bəli. Yox, indeksi artırdıqdan sonra. Onu keçsən indeksi artırdıqdan sonra, bəli. Burada kopya yapışdır, oranı false elə. Aha, o boşluqları da sil hələ ki. Tamam. Control S. Okay. İndi bax görə elə. Refresh elə. Mən burada yaşıl görsəm. İndi onu düzəldəcək də. İndi bir dənə görə elə işləyir elə. Növbət sətrə keçir. Keçir. Düzdür mü? Aha, qırmızıda hələ ki dayanır. Okey. İndi o yaşılın görsənməsi üçün biz müəyyən zaman fasiləsi qədər gözləməliyik. Düzdür mü? Nə qədər gözləməliyik? Məsəl üçün, deyirik ki, cavab verdikdən 3 saniyə sonra cavabları yoxla. Biz belə bir sual şey deməliyik, şərt deməliyik. Düzdür? 3 saniyə gözlətdirmək üçün biz nə etməliyik? Hara? Bax, gəlirsən, bax, orada interval yaratmalısan ki, 3 saniyə sonra bu əməliyyatı apar. Interval yaratmalı. Hara? Haradadır, bax, növbət sətri harada keçmişsən? Yox, orada yox. Bax, 46-dan. O, birinci ora yazırsan. Birinci ora interval əlavə etməlisən. İnterval əlavə etmək üçün hansı metodla əlavə eləyir, diyor, intervalı. Yadında qalır. Set interval. Bəli, set interval. Amma bizə indi timeout lazımdır. Set timeout lazımdır indi bizə. Timeout-u da yazmaq üçün biz iki üsuldan istifadə edə bilərik. Birinci, window.timeout yaza bilərik. İkinci isə anguların özünün timeout-u var. Onu istifadə edə bilərik. Hansını istifadə eləmək daha məqsədə uyğun olar səncə? Anguların, bəli. Deməli, anguların timeout-unu istifadə etmək üçün necə yazacaq ora? Yazacaq ki, birinci yazırıq. Dollar. Bəli. Dollar. Timeout. Bəli. Bu timeout necə işləyir? Timeout'un işləmə şeyin prosedurunu bilirsən, yəni hansı ardıcıllıqla işləyir? Yadında qalıb mı? Yəni elə daha doğrusu Angular'dan yox ha. Yəni JavaScript'dan. Angular'da bunu indi sənə deyəcəm. Amma JavaScript'dan yadında qalıb mı? Angular bu timeout hansı formada işləyir? Bax, timeout birinci qəbul eləyir bir ədəd funksiya. İkinci qəbul eləyir zaman. Function, bəli. Açdın, funksiyanı aç, bağladı. Bəli, indi funksiyanı, bir də ikinci qəbul eləyir nəyi? Zamanı, zamanı da yaz. Haradadır zaman? Da yazardım, hani mi? Yo, zaman oraya yazılmır axı. Window.setInterval, setTime, necə olurdu? Bax, birinci funksiya. Yo, hara getdin? Bax, birinci funksiya. Funksiya bitdikdən sonra vergül, timeout, vergül zaman yazırdım. Funksiya harada bitib? Funksiya oradakı mötərizələri yazmağı unutmuşsan. Ha, bax, function o cür yazılmır axı. Aha, bu belə. İkinci, funksiya harada bitir? Göstərə bilərsən funksiyanın bitiş nöqtəsi. Orada bitir funksiya. Yəni, ora. Vergül nə qədər? Nə qədər gözləməsini istəyirsən? Zaman yazırsan. 2 saniyə gözləsin. Tamam, yazın da ora. 2 saniyə gözlədi. Sən nöqtə vergülün qoy birinci. Yo, hələ tələsmə. Nöqtə vergülün qoy. Nöqtə vergülün qoyduqdan sonra bu çöldəki əməliyyatlar var. Hansı ki 52-dən 57-yə qədər olan əməliyyatlar var. 57-nin özü də daxil olmaqla. Onları keçirdisən. Yo, hara apardın? Timeout-un özünü də götürmüşsən. Birinci aşağını səliqəyə sal. Alt-alta yapışdır sonra. Duram, birinci aşağını səliqəyə sal sonra. Aha. Sonra onu kopyalayıb apararsan. Enter ver, amma biraz düşsün aşağıya, bəli.
İndi o qabaqdakı boşluqları falan da düzəlt, apar indi sal içəriyə. Apar sal timeout'un içərisinə. Rüstu timeout'u yuxarıya əlavə etmək lazımdır. Apar sal elə yox. Bəli, belə. İndi bu timeout'u aparıb əlavə etmək lazımdır yuxarıya. HTTP-ni skopu necə əlavə eləmişsən funksiyanın içərisində? Bir dənə beləncili işlət, bax xəta alacaqsan. Belə işlət bir dənə. Cavab ver. Bax xəta aldın. Görsən deyir timeout is not defined. Timeout'u tanımıram. Bu xətanı düzəltmək üçün bəli, aparırsan timeout'a hara? Keç yuxarı. Amma çalış heç nə silməyəsən, nə əlavə eləyəndə. Ora yox, ara. Kontrollerin içərisi aradır. HTTP-ni ara əlavə eləmişsən. Aysa, bir daha ara. Qabaqda da yeri var onun. Yox, tələsdin. Vergülün biri artıq durdu. Vergülün biri keçməlidir sağa. Dırnağın sağına. Aha, bəli. İndi apar, timeout'u da yaz ora, şey de yaz ora. Şeyini unuttun, qarşısındakı mötərəzələri, dolları unuttun. Bəli, burada timeout. Kontrol et. Baxa, gördün? Dəyişdi mi? Amma indi bir dənə də timeout girəcək işin içinə. Çünki birinci seçilməlidir. Bir dəqiqə gözləməlidir, yaşıl olmalıdır. Sonra, çünki bana indi də yaşı şey görsənmir, o sarı görsənmir, düzdürmü? Anı? Bana sarı yox, özür istəyirəm. O seçildi klası var, mavi. Mavi rəng görsənmir indi də, düzdürmü? İndi biraz da onu yubatmaq lazımdır. Hardan yubatacaq bunu? Keçək aşağı deyəcək. Hardan? Neynədin, niyə bağladın? Cavabın içindir. Yuxarını bağlı, cavabın için aktiv elə. Aha, bağla. Okey, keç aşağı yavaş. Bax, Turan. Şərti harda yoxlamışsan, bərabər olub olmadığını. Baba. 40-cı sətrə bax, 40-cı sətir. If yazmışsan, 40-da. Bax, bu 40-dan qabaq bir də timeout olmalıdır. 40 harda bitib gör. Deməli, 40-ı bağla onda. 40-cı sətri bağla. Ox, beləməli. Yo, bağlamağı qarşısındakı oxunavır bağlansın. Ki biləsən harda bitir. Aha, harda bitir. Görürsən harda bitir. Bax, ENC halı harda bitib onun. 67-də bitib o, 67-də. 67-də kənardan bitib də sağdan bitib. Deməli, timeout açılmalıdır harda? Timeout açılmalıdır 40-dan yuxarıda, bağlanmalıdır 68-də. Düzdür mü? Bildin Turan necə? Nöqtə vergülü qoy ora. Bax, oranın nöqtə vergülünü yadlanırsa. Bu nöqtə vergülləri qoy. Nöqtə vergüllər lazımdır. Çünki sən indi sabah PHP-yə keçəcəksən, orada, bax, yuxarıda da nöqtə vergülü qoymuyorsan, 36-dadır. Niyə açdın onu? Biz bu timeout'un içine salamalıyız. Timeout'un içine bir de timeout. Yox, o timeout'un içine ne tərs ala bilirsin? Təsəvvür eləsən, deyirsən ki, qutunun içindeki qutunun içine biz çöldeki qutunu qoyaq. Mümkün deyil ya. Onun için bana iki dənə timeout olacaq. Birinci timeout seçəcək ki, sən gözdə, yəni mavi eləyəcək, gözləyəcək. Ama yuxarı yenə əlavə eləyəcək. Yuxarı, yox, ora bir dəfə əlavə eləmişsən, o bir dəfə əlavə olunur. Skop hər dəfə ora əlavə eləyirsən, yuxarı bir dəfə əlavə olunur. Aşağıda nə qədər istifadə eləyirsən, elə. Aha, timeout əlavə elə. Aha, necə əlavə eləyirdi? Dollarını unutdun. Bəli. Açdın, birinci funksiyası. Mötərəzələri falan funksiyanın açıldı. Bəli. Elə burada zamanında yaz orada. Zamanı da yaz. Zamananı. Bir dəqiqəyə nə qədər istəsən də sənin kefin nə qədər istəyir, o qədər gözlətdir. Nə qədər gözləməksin? O elə yazılır. Yazın ora görsən. Hə, bab elə çox gözlədin. 10 saniyə gözləsin istəyirsən. Hə?
Vay 100, bak 1000 millisaniyə 1 saniyə deməkdir. 1 saniyə gözləsin, sonra keçsin ikincini eləsin də. Bak, ora 1000 yaz. Aha, okey, nöqtə virgülün qoy. Bağlanışı hardadır? 42-ci sətri kopyalayıb aparıb hara atmaq lazımdır. 42-nin bir dövülüşdə sil oradan. Sil. Elə sil yoxu, kontrol X elə də. Aha. İndi apar yapışdır hara? El senin bitdiyi yerə. Bəli, 70-ə. O, bir də 69-cu mötərəzəni tut görək hara mötərəzəsidir. Neyin mötərəzəsidir? Hə, onun mötərəzəsidir. Tamam, düz yerə qoymuşsun. Kontrol S görək elə. Bax, bir dənə seç bir dənə cavabı. Bir cavabı seç. Yaşıl. Gördün? Gördün? Hə. Bunu da aldım. Hə, düz. İşləyir. İndi nə qaldı? Bu nədir? Niyə burada xəta alındı? Allah'ın təhmin edilmiş. Orada boş sual var orada. Bir dənə baxanda 3 dənə sual var. Və artıq orada 3 dənə sual yox, sualdısa biz o bir də başa qayıtmalı idi. Axı niyə belə elədi? Görək elə sualları bir dənə mənə göstər. 3 dənə sualdı. 3 sualdan sonra bu başa qayıtmalıdır. Niyə qayıtmayıb? İndi onu tapmaq lazımdır. Xəta var. Proqramda bug var. Refresh elə bir dənə təzədən oynayaq. Başladıq. Deməli düzgün cavab 5 sual. Başladıq. Düzgün cavab. Aha. Okey. Aha. Ay, keç deyə bilirəm ardalı. Keç şeyə. Keç o birisinə turun. Rəkətə keç. Rəkətə keç deyəcəm indi. Bir dəqiqə. Bax. Ondan kiçik derisə artır. Aha. Ha. If var orada. Aç onu. 42-nin içərisini aç deyəcəm duran. Nöqtə vergülləri qoy birinci duran. 36-nın sonuna nöqtə vergülü qoy. 36-nın sonuna. 44-ün sonuna nöqtə vergülü qoy. Gördün. Sonra cəbul 48-cini aç. Görək orada nəyi nöqtə vergülü unutmuşsan. Burada nöqtə vergülü qoy. 53-54-də nöqtə vergülü qoy. Nöqtə vergülləri qoymasan, əlini öyrəşməyəcək. Sabahlar PHP-də əziyyət çəkəcəksin. Keç aşağıya. Keç aşağıda iki nöqtə vergülü qoy. 67-də. Okey. İndi bax Turan. Orada if yazmışsan, lensdən. Bax, scope nöqtə index. Kiçikdirsə lensdən yazmışsan, Kiçikdirsə lensdən. Orada belə bir əməliyyat yazırsan. Scope nöqtə suallar var. Lens minus 1-dən kiçik olmalıdır. Lensdən yox. Lens minus 1-dən. Ora yazılmır axı. Lens minus 1 sona yazılır. Sona. En son aradır. Bak oran. Minus 1. Minus 1. Bəli. Hı-hı. İndi baxaq. Zaten özü refresh olub. Bir dənə cavab ver. Okey. Bir dənə də cavab ver. Okey. İndi bir dənə də cavab ver. Okey. İndi bir dənə də cavab ver. Bir dəqiqə. Yenə gəldim. Ara gəldi. Tak, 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 tak. Ha, cavabı artırmır da. Sual bitti. Başa qayıtmalıdır. Keçirək başa qayıtma söhbətini. Şərti bir də gözdən keçir də. Bu da artırmadı. Artırmamağın səbəbi normaldır. Amma qalxaq bir dənə yuxarı. Ora keçə bir dənə deyəcəm insan. Başa qayıtmadı. Qayıtmadı da. İndi onu düzəldəcək. Şərti bir də yoxdur. Birinci sualdır. Təxminən. Hə, bir başa qayıdıb, amma aktiv eləməyib, hə? Hə, onu da keçək düzəldək də, nə var ki, keçək onu düzəldək indi. Birincisini düzəltdi. Deməli, nə dedi? Elsi hala girib də bu davaya turan. Görürsən, elsi hala girib. Elsi hal hardadır? Bax, bax, bax. Deməli sən, burada indi bir dənə əməliyyat aparacaqsan. Time out var ya, yuxarıdakı time out. Remove eləyir, ha? Bax. Şeyləri remove eləmişsən ha. Onu hə, bax onları. Oradan 53 54, bax 53 54. Bir də ki onu kopyala. 53-ün 54-ü kopyala.
Gətirəcəksən onu qoyacaqsan, bilsən hara. Yox, ora yox, ora yox. O, keç aşağı deyəcəm indi. Buraya qoymalar da mı? Yox, yox, ora yox, ora yox. Bir dəqiqə deyəcəm. Bir dəqiqə. If lensdən kiçikdirsə və yaxud da 64-ə qoyun. Qoy 64-ə. Default oradan aktiv elə. Default hardadır. O default var ya şey 54. 54-ü də kopyala gətir bunların altına. Nə? 54-ü. Yox, ikisin yoxa birin. İndi gözlə, tələsmə. Time out-u da yetmək lazımdır. Keç ora. Yox, onun neyini? Time out anı, time out-u bəs orada niyə boş saxladın? Time out-u da kopyala gətir, yerləşdir ora. Bir dəqiqə Turan. Tələsmə, bir dəqiqə. Deməli, sual başa qayıtdı. Sual ki, okey, oranı yerləşdirdi. Ha, onda gəb elə eləyək. Onu orada yazsaq, iki dənə timeout yazmalı olacaq. Ən yaxşısı. Geri qaytar, Ctrl-Z elə deyəcəm. Ən yaxşısı elə bir dəfəni kopyalayıb, elsin içinə eyni şey atmaqdır. Yəni, iki dəfə timeout yazmaq yerinə, lens minus 1-i yaz. Deməli, 50-dən 59-a qədər kopyala. 50-dən 59-a qədər. Kopyala, bəli. Çox kopyaladın. İndi onu gətir, o scope index nöqtə 0 yazmışsan, ha? Yox, kopyalayı kəs demədim, kopyala. Yəni, orada da qalacaq, aşağıda da olacaq. Gətir bura. Oradakı index nöqtə 0-ı sil. İndi yapışdır bura. Bəli, yapışdır ora. İndi orada aşağıda index plus plus yazmışsan, ne? İndex bərabərdir 0 yazın da. Bəli. İndi bir dənə keç görək nə qaytarır. Elə bir biz if halı üçün düzəltmişdik, amma else halı üçün düzəltməmişdik. Onun üçün problem yaşayırdı. Bir dəqiqə. Görək. Oynamaq olur sonsuza qədər. İndi keçə indi. Hələ bizim belə deyək də. Zamanımız bitməlidir. Zamanın bitdiyinə aid suallar, yəni yoxlama əməliyyatı aparmalıyıq. Hələ var. Ekranı böyüt. Deməli, musiqi zadı qoymalardır. Təbii ki, niyə də olmasın. İstəyirsən qoyaq musiqi. Musiqi faylı. Musiqi faylı varındırsa gətirək qoyaq. Musiqi faylını HTML-dən qoyacaq. Doğru. Yoxdur, tapar. Tamam. Yəni, musiqi falan boş şeydir əslində. Əsas bu, oyun alqoritmi. Musiqi bilsən izlə, zaten bir dənə audio tag açacaqsan, audio tagin içində element yerləşdirəcəksən, sonra da ifa eləyəcəksən audio tagin. Aydındır. Tamam, indi bizim Turan. Bax, cavablarımız falan, yəni oyunu oynamaq olur da normal şəkildə. Düzdür mü? Bax, hələ görək oynamaq olur mu? Oyunu. Böyük ekranı. Bu oyunu oynamaq olur da. Bir dənə çatışmamazlığı nədir? Oyunla uduzanda heç nə baş vermir. Uduzanda heç nə baş vermir. Bir də zaman, sıfırlananda heç nə baş vermir. Düzdür mü? Zaman işləmir axı heç. Hətta zaman sıfırlanmalıdır da, yəni onu yavaş-yavaş zamanı işlətmək lazımdır. Düzdür. Deməli, gəl bir dənə uduzmanı düzəldi. Birinci, uduzanda nə baş verməlidir? Bunu düzəldi. Bax, kursor niyə hərəkət elətdirirsən? İndi gəlirsən Turan, aşağıda bir dənə div açırsan, ən sonda. Ən sonda div açırsan. Haradadır ən son? Artikıldan qıraqda. Bəli. Artikıldan qıraqda, bəli. İndi ora bir dənə div aç. Divə ver uduzdun klası. Klas olaraq ver uduzdun. Əslində, orada aside da aça bilərsən, ha, Turan. Ola bilsin, biz uduzanda reklamızat yerləşdirir içində. Div yox, aside aç orada. Ama necə yazdı? Aside-dən A, S, I, D, divi birinci sil, gələcək. Onu bütövlükdə sil, gələcək. Tegi sil, kömək istə tegdi. Bütün mötərəzələr də sildir, nəhlərdir. Aside. Asid.
A-S-I. Okey. Aside açtığım, prostenin ona bir tane de klas ver. Uduzluğun klası ver ona. Klas, mesela ya mesaj klası ver, mesaj ver. Uduzluğun yok, mesaj. Mesaj. Okey. İndiket, M-E-S-A-J. A da var orada. Okey, keçin onun içərisinə. Bilsən mesaj klasını necə bir şey düzeltmək istəyirik, Turan? Və birinci sənə göstərim. Aç bir dənə oyunu. Ekranı bir dənə istəyirik. Ba, ekranın ba, arxa fonuna bir dənə bulur salacaq. Ba, bura, %100 ekranı tutan bir dənə bulur salacaq. Aydındır. Sonra onun üstündə bir dənə belə kvadrat mötərizi çəkəcək. O, belə kvadrat çəkəcək daha doğrusu. Aşağı, ora mesaj yazacaq və deyəcək ki, okey. Orada promo şəkil yapıştırma olmalı. O şəkil yazacaqsan, sən ora mesajı və dəqiqə başı çıxarda bilməyəcəksin. Söhbət odur. Biz şəkil olmalı. Proyekt... Sən neyin eləməyəcəksin? Bir dənə deyilən ələ mənə. Mən buradan... Varsa elə bir gördüyün bir şey varsa, baxaq görək elə. Açılsın, görək nə deyil. Neyi nədir? Niyə bağladın? Eyni şeydir. Bu da Google, bu da eyni şeydir, o da eyni şeydir. İnternetə görədim. Əksini indi lap da gecikəcək. Sən təsəvvür elə də bəxtləri bir yükü var idi. İndi sən onu yükün iki qat elədin. Baxın. Game over yazsan gələcək. Beləncək çətin gəl, amma game over yazsan çox güman ki gələcək. Bir dənə şey elə. Game over pop-up. Bir dəqiqə. Okey, belə bir şey deyirsən sən? Hə. Elə zaten mən də belə bir şey. Çox sadə variantını deyirdim, düzünü. Amma bu qədər belə deyək də, belə bir mürəkkəb bir şey yığmaq istəmirəm hal-hazırda. Bunun sadə variantını yığmaq istəyirəm hal-hazırda. Bildiyin? Ya, dedim, bu sadə deyək. O görəli arxasında nə qədər oynamalıyıq onun. Ya CSS-lə əslində vaxt itirəcək əslində. Orada şəkillər falan var orada görürsən. Zaten belə bir şey yığacaq. Frost bu şəkilləri falan qoymayacaq. Doğru, çünki nəyə görə? Hal-hazırda şəkilləri falan qoymaqdan uğraşsa ki, bizim bir mövzumuz bir də uzansın. Mən onu etmək istəmirəm. Bildin necə? Onun üçün bir dənə elə oraya kvadrat qoyacağım. Kvadrat qoyduqdan sonra da aparıb içərisində elementləri yazacağım. Keç ora, bax, duran. Ya istəsəm, bax, belə bir şey. Bizdə game over olanda nə var? Xalımız var, düzdəmi? Zamanımız var, xal. Keç ora, hara getdi? Oradan çıxa mən. Oradan çıxa bilərsin. Mən istəyirəm ki, elə bir dənə pop-up açılsın. Pop-upın içərisini sonra düzəllər. Bizdə hələ hal-hazırda bir dənə deməli, sual sayımız var, düzdəmi? Neçə dənə suala düzgün cavab veribsən? O var. Sual sayını heç biz qeymə əlavə eləməmişik. Qeymə sual sayını əlavə elə duram. Bir dənə keç qeymə. Bir qeymə keç, hələ deyəcəm mən. Bax, yuxarıda bir dənə skop əlavə elə. Yuxarıda qeym var, qeym. Qeym var, ora bir dənə də say əlavə elə. Say bərabərdir, başlanğıcda olsun 0. Yox, ora yox. Axıram. Qeymin içinə, qeymin içinə. Bu da ora. Say bərabərdir, başlanğıc olaraq 0 olsun say. Aydın da, nöqtə vericini də qoyulsun. İndi biz hər dəfə suallara cavab verdikcə, doğru cavab verdikcə, bu neyinə məldir? Sayda bir vahid artırmalıdır, düzdür mü? Keç aşağıya sayları da artıraq.
Ana. Hı-hı. Daha hardadır. Düzgün cevap verdiğimizi biz harda dedik. If koymuşuq ora. If. O daha yuxarıda hanı. Yuxarı keç yox. Yox, if cevapları yoxlamışıq. Deyber o daha ora. Orada yazacaksan scope.game.sci plus plus. Hər dəfə doğru cavab verəndə o düzgün cavab verdiyimiz sualların sayı artmalıdır da, düzdürmü? Sayı plus plus. Bir-bir artır yani. Aha, artırdıq. Tamam. İndi sayıları düzəldim. Yazmamışam hələ sayı heç yerə. O bir də ki orada 2 saniyəni sildə 1 saniyə elə. Niyə 2 saniyə gözlətdirir? Sanki bir yoxşu 2 saniyə gözləmə fasiləsi olsun. Bir-bir. O da ora. 59-a bax 59-a. 59-a. A, burada da var, orada da var. İkisindəsin. İkisində 1 saniyə. Okay. Control S. Hı-hı. Hə, indi keçək Turan. Keçək indi başlayaq əməliyyatla şey yazaq. Digər belə deyək, elementi yazaq. Aşağı keç. Orada sağ tərəfdəki bu elementləri bağla, bunu bağla, bu indeks CS-i bağla. Şeylə, orada sasat. Keç ən sona. Oturam. Ən sona keçdikdən sonra ən sona keç, bəli. Ən sona. Haradan ən sona? Səhv doğrunu falan apardın aşağıya. Ən sona, bəli. Body'nin içərisindəki ən axıraradır. Orada. Yuxarıdan bir-bir bağlaya-bağlaya gəl biləcəksin. Düzgün yerə qoyaq da onları. Bağlanmıyor. Artikel, sen xırda-xırda tegləri bağlı. Bağlanır ya, bağlı. Proses sen kiçik-kiçik bağlayasın. Ama yuxarıdan bağlayasın, bir dəfənin section'ı, artikel'ı falan bağlayacaksın. İndi hər birini bir-bir bağlayırsan. Body ilə işin olmasın. Keçirsən body'nin içərisinə, bəli. Body'nin içərisinə, orada yazacaqsan. Nədir? Mesaj, düzdür mü? Nöqtə mesaj. Okey, gözlə. Tələsmə. Bana nöqtə mesaj. Mesaja bəli, which verirsən. 100VH. 100VW, üzr istəyirəm. VW. Nöqtə vergül. Sonra nə? Hündürlüyü də 100VH, düzdür mü? Position eləmək lazımdır, absolut. Hündürlüyü 100VH verib deyəcəm. Position fixed. Fixed. Absolut yox, fixed. Yapışsın da, yəni. Aha, yuxarıdan olan məsafəsi 0, aşağıdan olan sağdan, soldan olan məsafəsi 0. Yəni, necə yazılır? Yox, top. Position fixed-ə girmişsən. Top 0. Deməli, button 0. Button 0. Okay. In the background color red. Ya bir bu grey olar. Background color olsun tutaq ki ağın bir rəngin ver, ağın bir azurun falan, bir elə bir rəngin ver ki biraz bulanıq rəngi olsun da. Bildin necə? Ağın o biraz bulanıq rəngindən ver. O aşağıya get. Ora çox sarıya tərəf getmə. Boza tərəf get. Boza tərəf get. Biraz aşağı get, aşağı get, aşağı get, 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 get deyəcəm. Get burada. Çox boz olar. Çox boz eləmə də. Yəni ortalarda biraz da get aşağıya. Aha, əla. Tamam. Kontrol. Zaten bu rənglərlə istədiyimiz vaxtda oynaya bilərik. Nə oldu? Budur. Nöqtə vergül. Kontrol S görək hələ. Görək necə çıxdı nəticə? Görürsən? Nəticəmiz çıxdı. Z-index ver bir də bunu çək qabağa.
Çünki arxada bir dənə Z-index var axı, düzdür mü? Ona neçə vermirsən Z-indeksi? Hansı? O arxada olan o bir dənə qırmızı görsən, o qırmızı qırmızının Z-indeksi neçədir? Orada 2 görsənirdi ya, 2. 2 hardadır? Bizim... Aha. O məncə fit caption-ın içində olmalıdır. O, bilirsən hardadır Turan? Section, fit caption var. Görsən, onun üçün dedim ki, birbaşa sectionları bağla, hər birin qıraqdan bağlaya bağlaya edin. İndi sən məcbursan onları bir-bir asas. Qazan steyli yaxın. O, jokerlərindir. Fit caption-ın içərisindədir. Qaxıqarı deyəcəm. Article-da, article-ı falan bağla, section için açmalısın, section. Bak burada, keç aşağı deyəcəm. Section içərisində, bak figuru aç. Figurun içərisində fig caption-da aç, keç aşağı. O da orada z-index 2 vermişsən. İndi deməli, bu birisinin z-indexini neçə verməlisən? Aşağıdakı. Bu 2-dirsə, o birisi ondan yuxarı olmalıdır da, bəli. 3 yox, hətta 5 ver. Ola bilsin, birazdan nəsədə Z-indeks əlavə eləyərsən, yəni 5-dən kiçik əlavə eləyərsən. Bəli, Z-indeks 5, nöqtə vericil. Görək hələ. Okey, çıxdı yuxarıya, düzdür mü? Opacity-sin azal. Opacity-sin 0-10-da 9 ya 0-10-da 8 ver, arxa görünsün. Opacity, 10-u. Opacity. OPA Ola ha City 0.8 ya 0.9 Görək el arxası görsənir mi teqin? Okey, görsənir məncə, düzdür mü? Normaldır da belə pis deyil ki. Nə tam görsənir? Necə? Çox bulanıq olmalıdır zaten arxanın tam görsənməsi biz nə edirik ki? İndi bu hələlik belə qalsın, birazdan istəsən opacity-ni 0.8-ə falan qaldırarsan. Keçək indi elementlərimizə. Bizim elementlərimiz qaldı yaxı. İndi keçək, bu aside-in içində elementlər əlavə eləyə. Aside-in içində bir dənə div əlavə elə. Aside-in içində bir dənə div əlavə elə. Divin içərisində əlavə eləyəcəksən bir dənə hash ya p. P-nin içərisində mesaj yazılacaq. Bəli. Divin içərisində... Bir dənə P əlavə elə. P-nin içərisinə əlavə elə, məsəl üçün, uduzdun. Məqlub. Məqlub olun. Oraya indi o mesajı zaten avtomatik dəyişəcək, ondan narahat olma. Mesaj şeydən gələcək, JavaScript-dən gələcək. Prost indi elə belə deyirəm. Game over, okey. İndi orada belə bir şey yazırsan. Keç aşağıya. Məqlub oldun. İndi aşağıda da iki dənə P aç. Okey, indi bunu belə bir şey eləyəcəksən. Yuxardakın P yazma onda, Turan. Yuxardakın H3 yaz. Yuxardakı olsun H3. Aşağıdakılar olsun P. Bəli. P-nin içərisində yazılsın. P-nin içərisində belə bir şey yazılsın. Sual 2 nöqtə. Xal da ola bilər. Yəni, zaten sual və xal yazılacaq. Sual 2 nöqtə tutaq ki, spanın içərisində, ya boldun içərisində. Yəni, B teqinin içərisində, sual 2 nöqtə, boşluq, B teqinin içərisində, bəli, yazırsan, məsəl üçün, 5, ya 15, bu 5-15 dəyişəcək birazdan. Aşağıda bir dənə də bunu kopyala, aha, ora nə yazacaqsan, xal yazacaqsan, məsəl, xal olsun 250, bəli, 14-dan çək. Okey. Bu belə, bunu yerləşdirdi. İndi aşağıda bir dənə də aşağıda buton açmalısan ki, yəni səhifəni refresh eləmək üçün. Yəni divin içərisində bir dənə də buton aç. Haradadır div? Bəni. Divin içərisində bir dənə də buton aç. Butonun da içərisində yaz, OK. OK yaz, bəs. Ya da ki, refresh, nə bilim, ya yenidən oyna kimi, nəsə yaza bilərsən də. Yenidən oyna. Oran səliqəsəl o divləri bir-birinin içərisində falan normal keçir və gələk CSS-lərimizi artıq verməyə. Əla. Keçək indi.
Ora hətta Turan, istəsəydin ora düymə də qoya bilərsən. Da, butonun içinə düymə də qoya bilərsən. Yəqin ki, onda deməyə ehtiyac yoxdur. Prosto mən indi buton dedim. Ora adətən refresh düyməsi qoyulur. Bildin refresh. İstəsən elə birbaşı gəl ora refresh düyməsini də qoya bilərik. Buton, butonun içinə bir dənə imej açılır. İmejin içinə refresh düyməsi qoyulur. Aydındır, bildin necə? Yox, bax, buton, butonun içərisində bir dənə imej açılır. Buton, butonun içinə bir dənə imej yaz. Aha. Bən. İmej. İmejin içərisinə, imej seyrəcəyi, seyrəcəyin içərisinə refresh düyməsi qoyulacaq. Ora enci seyrəcəyiz. Aha, bunu bağla, enci seyrəcəyi onu. Kontrol S. O butonu da səliqə sal, arxaya biraz çək butonun bağlanışı. Kontrol S. Görək elə nəticə necə görsən. Əla, indi düzəldəcəksə, indi bunu səliqəli hala salacaq. Keçək indi aşağıya. Keçək indi CSS-ə başlayaq bunu şeyləməyə. Stilləndirməyə. Buton, mesajımız. Mesajımıza deməli veririk. Display-nə nə veririk bunun? Display deməli olur, şey, nə idi bizim? Flex. Display flex. Tamam. Tamam Elia. 284-cü sətrə bax. Burada deməli biz nəyə nədir? Divləri əlavə elədi. Bir dənə H3-lə P-ni aktiv elə Turan. Deməli mesajın background-unu dəyişdi, düzdürmü? Background opacity-ni sildi, background-unu dəyişdi, biraz şəffaf rəng verdi arxa fonda. H3-ün xüsusiyyətləri, P-nin xüsusiyyətləri, keç aşağı bold-un xüsusiyyətlərini də bir dənə aç. Bolda da belə bir xüsusiyyətlər verdi. Fontun font size-ini dəyişdi. İmej və butona ölçülər verdi. Arxa fonunu transparent elədi. Border radiusu da 20 çox vermişsən Tuna. 5 piksel ver. Çünki arxa fonu siləndə zaten o gedəcək. Niyə 20 vermişsən onu? Nə mən silim də onu. Yo, indi neyini sən silib? O qalsın da hələliyor. 5 piksel ver onu. 5 piksel. Yox, qalsın olsun. Aha. İndi keç ora şeyə. Nədir bu? O şəkillərin onsuz da arxa fonunu silməlisənsən. Yəni bütün şəkillərində səndə arxa fon var. Bütün şəkillərində. Bax hələ yuxarıdakı var jokerlərə falan. Görürsən? Yəni bunda var, hə? Digər ondan 5 dənə var o şəkildə. Sonra bax oradakı coin var. Coin-də də var. 8004 dənə 00-ın qabağındakı coin-də də var. Görürsən? Sonra o ikonkada da var. Şey ikonkasında. Arxa fon ikonkasını avatarda. Tamam. Onda belə. Yo, indi mən o border radiusu nəyə görə azaltdırıram? İndi biz yuxarıdakına justify content verəcəyik. Hani yuxarı qalx, justify content-ə bax. Hani yuxarı divə bax, divə qalx. Justify content-i center verməyəsən ha. Justify content-i center vermisən ni? Divin özündə. Onu bir dənə sil. Orada verəcəksən space around. R-i də sil. Space around. Bəli. Kontrol et. Yəni, bərabər sayda keç indi bir dənə nəticəni gör. Sən daha mərkəzə doğru sıxmır. Sağdan və soldan, yuxarıdan, aralarında bərabər sayda boşluq olacaq dərəcədə divə paylaşdırır bunu. Bildin necə? Yəni, içərdəki elementləri div üçün paylaşdırır. Aydındır. O 350 vermişsən, ha, hündürlüyü. Turan. 10-10 azalt. Hündürlüyüdən də 10 azalt, şeydən də 10 azalt. Hani yuxarıda. Divə bir dənə get. Divi neçə vermisən divə? Uzunluğun elə, bunu elə 250, 280. Ya 250-nin vaxtı necə isən, bunu da 150 elə. 150, kontrol et, görə elə nə göstərir? Çox böyük eləmişdi, indi bax biraz. O qıraqdakı borda evdə istəsən azaldarsan, istəsən azaltmasan. Butonun biraz hündürlüyünü azaldı sizən plan. 40-ın 40-ı elə butonları, hə, bax o 40-ın 40-ı elə. Çünki nə 30 çox kiçik. Hə 30 dollar, bəli. O zaten ikonkada şey ikonkasıdır, düzdürmü? Onda onun tam yumru olmasını istəyirsənsə, onun tam dairəvi şəkildə olmasını istəyirsənsə aşağıdakı, bax hələ aşağıdakı. Oranın dairəvi, ora istəsən bir dənə divə əlavə eləyə bilərsən. Orda ikonkaların sayını istədiyin qədər artırıb azalda bilərsən də. Başa düşdün necə? Div əlavə elə bir dənə ora. Aşağıya.
Butonu elə bir, butonu bir dənə divin içinə al, butonu bir dənə divin içinə al. Bəli. Bu butonu sal divin içinə. Və butondan 2 dənə elə, 2 dənə butonu da 2 dənə kopyala. Slash div. Butondan da 2 dənə kopyala. Aha, bəli. Yox, düzgün kopyalamadın mı? Ctrl L. Ctrl D. Aha, indi 2 dənə kopyaladın, indi keçəyin ora. İndi bir dən, yox, onunla hələ ki zaten 11-i siləcəyik. Neyinsən, test üçün qoymuşuq. 1-i siləcəyik. Hal-hazırda ona ehtiyacımız yoxdur. Prosto test üçün qaytar yeriyə. Bu qalsın belə. İndi keçirik, bax. Yox, bunu gözlədik. İndi qalxırıq xariyə yaxın. Divin içərisindəki div var, bax, divin içərisində div yazmışsan, bax, yuxarı. Bax, o divə bir dənə klas ver. Aside içindəki divə klas ver, bəli. Ona klas ver, yaz nəticə. Nəticə. İndi yuxarıdakı burada 277-də nöqtə nəticə yaz. 277. 277 hardadır? Orada yox. CSS-də. Nöqtə nəticə yaz ora. Divi sildi oradan. Aha. İndi bir dənə baxaq nəticəyə. Okey. İndi keçək aşağıya, divə keçək. İndi keçirsən, butonun içərisi, bu 311 var, 310 var, 310. Aha. İndi bu 310-dan qabaq bir dənə 309-da yazırsan div, mötərəzə açırsan. Div. Ya div yox, nav da eləyə bilərsən əslində onu. Nav elə nav. Onda bu tərəfdəki divi də şey elə turan. Bu tərəfdəki o div var, butonları divin içinə alın. O divi də nav elə. Çünki navigator, orada düymələr olacaq. HTML-də. HTML-də div yazdın, 97-də. Onu nav elə. Aşağıda da nav elə. Çünki navigatordur, da o, düzdür mü? İndi keç, navigatorun bağlanışın, yəni 322-dəki, 12-dəki mötərəzini apar ki, sal lap aşağı, butonun bitdiyi yerə. Yəni, butonlar da bitir. Keç aşağı, orada bax. Bu nə deməkdir? Navın içərisindəki butonlar, navın özünə də ver, flex ver. Display flex ver. Display flex. Flex direction verəcəksən. Flex direction. Yuxarıda var da kopyala. O da 281-dən kopyala gətir şeyə qədər. Aşağıya. Çox kopyaladım. Bax, 281-dən, 282-dən götürürsün, çox kopyaladın orada. Artıq şeylər var, align, border falan var, onlar lazım deyil. İndi orada flex direction-i row elə. Flex direction var, onu row elə. İki sətir üzrə düzülsün. Tamam, indi baxaq görək elə. Görürsən? Görürsən bunu? Bax, bu formada. İndi sən orada hər dəfə divlərin, butonlarının sayını artırdıqca öz avtomatik nizamlayacaq butonları. Aydındır. İndi istəsən bunun üstünə bir dənə də xət qoya bilərsən butonları və ayırt eləmək üçün bir dənə border ver, border top ver ora. Navigatora border top ver. 2 piksel solid, bir dəki olsun. 2 piksel solid. Aha, navigatora border top, 2 piksel solid, grey. Border top, border top belə verilir. Ya 3 piksel solid, ya 2 piksel solid, bir də grey. Black dolar. Yəni, istədiyin rəngi verə bilərsən. Rəng rəngdir. Nöqtə vericil. İndi orada uzunluq ver onu. Uzunluq, yəni width ver. Width. Buna da ver 90%.
Ya da ki 90% vereceğiz. Nöqtə vericil. Görək hələ. Bax hələ, o yuxarıda 90% aha, biraz da azalt. O faizi biraz da azalt. A, display bir də belə bir şey verir. Display flex vermişsən də, düzdür mü? Düzdür mü? Onu 80% elə alatıram. Baxıq görəyim. Aha, belə daha yaxşıdır. Xətti görəsən ortada. Bə, onu deyim. Aha, o daha yaxşıdır. Da belə ayır elədikdə ən azından, düzdür mü? Yuxarı ilə aşağını. Şey, indi qabaldı nə? Başqa da hələ ki heç nə mən görmürəm əslində. Nəsə olsa da dəyişərik. Hal-hazırda məncə normaldır. İndi qaldı bunları dəyişmək. Xalları aparıb yerinə yazmaq, sualları aparıb yerinə yazmaq. Bunu bağla. Sası bağla. Sasla hələ ki işimiz bitdi. Bu butonun birində sil oradan. Nə edirsən? Nə edir? Ha, belə rəng çıxmasını istəsən, ha, bak edin. Onunla lap istəsən, senin arxa fonuna şəkil falan da qoya bilərsən. İndi prostolara da çox da girişmirəm, onlar DS yaz qalsın. İstəsən şəkil, başqa-başqa xüsusiyyətlər qoya bilərsən. Aha, əla. İndi keçək aşağıya. O rənglərlə istəsən transfer eləyərsən. İndi səndən sonra bir dənə də dərs var deyə, mən dərsi uzada bilməyəcəm. Onun üçün keçik əsas oyunu yazar, oyunu yaşınlaşdıraq. Bizdə oyunda nə qaldı, oturam? Belə baxan, bir dənə uduzmaq var. Uduzmaq aktiv eləmək lazımdır. Bəs uduzmağı aktiv eləyək də. GS aç. Baxa, ora sual sayı var, oturam. Sual sayını gətir, ora yaz. O şıxalardadır. Baxdan. Ba, 15-in yerinə, yuxarıda xal saxladığı, bayaqları xal, sual sayı falan əlavə elədiyə. Qalx yuxarı. Game var, ha, game obyekti. Ba, game obyektində skor var, ha, görürsən? Game obyektində skor, bir də game obyektindəki sayı əlavə eləməli hara? 250-inə 15-in yerinə. Sağ tərəfə, sol tərəfə bax, sol tərəfə. Ba, ora. İndi or, ng bind elə onları. Neyinirsən? Silməyim, onlara yoxsun. Onu silmirsən, sən 15-i siləcəksən, ora ng-bind eləyəcəksən. Yo, ng-bind elə yazılır. Ara yazılır da ng-bind. Aha. Ng-bind, bind. Bind-nədir. Gör, necə yazmışsan? Ng-bind nə? Game. Sonra nə? Skor, bəli. Game.skor. Yox, ona nə ehtiyac var? Game.skor və ya 3-0. Və ya 3-0. Birdən ola bilsin də o game ora yazılmaz. Və ya 3-0. Dırnaq içərisində, tək dırnaq içərisində. Okey. İndi aşağıya da 250-yə də eyni şey elə. Bu dəfə o skor yox nə? Ng-bind. Game nöqtə nə? Say. Və ya 23-0. Okey, görək elə. Say bir dənə olsun, nə? Necə istəyirsən, sən necə köfün istəyir, elə yəni, bu dəqiqə vacibdir. Hal-hazırda 0-dir. İndi bir dənə oyuncu, onlara yuxarıdakıları bir dənə artır. Haradadır yuxarıdakılar, biz nəyə deyirik yuxarıdakılar? Yox, buranı geçsək elə də, brəkətə keç, oradan artır. Brəkət, orada skorla saya, birinə 10 ver, birinə 100 ver. Sonra qaytaracaqdır zaten yerinə. 10, birinə də 100 ver. Hə, 110. Okey, tamam. Görək, zaten testavaya qoyuram. İndi onları 0-ə qaytaracaq. İşləyirmi? İşləyir, düzdür mü? İndi keçək, indi aşağıya. İndi keçək, orada
qaytaraq 0 yerinə keçə indi funksiyamızı yazaq. Bir ədəd uduzluğun funksiyası yaz. Birinci belə bir əməliyyat eləyirsən, Turan. Qalx yuxarı. Qalx yuxarı. Qeymə qalx. Yazsan, uduzluğun. Oraya bir dənə də vergül qoysan sayın yanından. Yazırsan, uduzluğun. Ya mesaj yaz, mesaj. Mesaj. Uduzluğun yox, mesaj yaz. Mesaj bərabər də false. False. Okey. İndi gəlirsən, orada mesaj divi var. Asay. Asay da yazırsan, ng if mesaj. Ng if game mesaj. Asayt haradadır? Asayt nəyin elementidir, Turan? Asayt var, asayt. Nəyin elementidir? Asayt yazmamışsaq. Bu daha niyə yazmamışıq? 91-ci sətrə bax hələ. HTML-də. Hə, burada eləmir. Biz burayla buranı indi kombinasiya eləyirik də biz. Ng if game nöqtə mesaj. Deyirəm ki, mesaj true olanda göstər, mesaj false olanda göstərmə. Nə edirsən? ng if game nöqtə mesaj. Dırnaq içərisində game nöqtə mesaj. Mesaj. İndi görək görsənirmi? Hal-hazırda bir dənə görək görsənir. Görsənmir, düzdürmü? İndi səhv cavab verəndə bir dənə uduzluğun funksiyası yazacaq. Bir dənə uduzluğun funksiyası yazacaq. Səhv cavab verən kimi avtomatik o uduzluğun funksiyası işə düşəcək. Aydındır. İndi qalx yuxarı. Bir ədəd uduzluğun funksiyası yaz. Scope nöqtə uduzluğun. Scope nöqtə uduzluğun. Uduzun ya game over falan istediğin adı verə bilərsən də, yəni game over. Bərabərdir function. Bərabərdir function, function aç bağla. Aç bağla. Belə açılıb bağlanılır function. Function necə aç bağlanır? Blokardan açılır function. İndi yazırsan scope nöqtə game nöqtə mesaj bərabərdə true. False. Üzr istəyirəm. Mesaj bərabərdə false. Hı-hı. Nöqtə vergül. Tamam. İndi gözlə. Nə edirsən? Gəldi. Harda uduzmusan sən? Orada alert vermişdi ya bir dənə uduzdun alerti. Harda vermişdi? Bilmiyorum. Kes aşağı. Bildiğin haradadır? O silmiş ya. İndi silib indi onun yerinə düzəldəcəyik de. Səhv yazıbsan. Ne bax ora. Səhv yazdı. Ne bax. Səhv qırmızı yazıbsan ha. Görürsən. 78-dən sonra bir dənə timeout qoyursan. 78-dən sonra bir dənə timeout qoy. Bəli. Hətta onu belə də eləmək olar. Bir dənə timeout qoyduqdan sonra qoyuram bir dənə timeout. Timeout elə qoyulmur axı, qarşısına mötərizli şey olmalıdır. Timeout, bəli. Timeout, timeoutun içərisində scope nöqtə digər o mesajı çağırır. Şey, uduzluğunu game over-ə çağıracaqsan. Elə çağırılır. Function-ın aç bağlamağı unutdun, onun zamanın yazmadın, nöqtə vergülün qoymamısan. Yəni onları qoymaq lazımdır. Tamam, nöqtə vergülün qoy. Sonra nöqtə vergüldən sonra zamanın qoy. Zaman ora qoyulmur. İçəri qoyulur, bəli. Zaman neçə dəqiqə? Bir dəqiqə sonra. Bir dəqiqə, bir saniyə. Bir saniyə, özür istəyirəm. Aha, indi ora nə yazsan? Scope nöqtə, nə? Game over. Game over. Okay, nöqtə verib bəsən də, amma şey anda, mən funksiya çağırmışam. Funksiya belə mi çağırılır? Nöqtə vergülünü indi qoy. Ctrl S, görək elə. Bir dənə elə səhv cavab ver. Doğru cavab. Ya səhv cavabdır. Bir dəqiqə. İndi keç geriyə. İndi düzəldəcəyik indi. Timeout, function, function açdıq, scope nöqtə game over, keç aşağı, yəcəm elə.
Keçəl game over-də nəsə problem yaşamış bizəli. Game over bəs scope.game over bərabərdir. Bu mesaj game.mesaj bərabərdir. Game.mesaj bərabərdir. False. Onu true eləmək lazımdır. True. Görsənsiz true. True. Kontrol et. İndi baxaq. Okay. İşləyir mi? Butonu saniyə azaltmaq olar. İstəsən saniyələrdən istədiyin kimi oynaya bilərsən. Bir dənə düzgün cavab ver birinci. Birinci bir dənə düzgün cavab ver. Birinci bir dənə düzgün cavab ver. Okay. İndi bir dənə səhv cavab ver. Beş xalında bir. Bir xal qazanmışsan. Yoxsa yerlərin səhv yazmışıq. Baturan, xalla sualın yerin səhv yazmışıq. Geç indi onu düzəldi. Bu tərəfdə nəyə? Birinə say vermişik. Xala say vermişsən, bax. Bir dəqiqə. 0, 0, 5. O, 5-lər oradadır. Haradasa biz bunun sayını düzgün... Keç aşağı deyəcəm indi. Keç, aşağı keç. O, yuxarı ilə işin yoxdur. Aşağı keç, aşağı. Bax, burada. Bax, orada xal vermişsən. Baba, ora xal vermişsən. Ha, game.say. Game.say gəlməlidir yuxarı. Aha, bax, bunların yerini dəyişməlisən. Bax, yuxarıdakı ilə aşağıdakının yerini dəyişməlisən, Turan. Say, burada nə? Skor. Skor. İndi birin 1-0 elə, birin 2-0, birin 3-0 elə. Onda 1-0 elə. Neyin edin? Niye bağladın? Tələsmə. Aşağıdadır, daha en aşağıdan. Düzeltdin mi? Gide göre eleştirir mi? Hı-hı. Aha, ayla. İndi o butonun birini sil oradan. Hələ ki bizim bir butona ehtiyacımız var. Orada refresh butonun, gəl indi bir dənə də refresh funksiyasını yazaq. Bizim indi timerimiz qaldı. Timerimizi də indi deyəcəm bizə yazacaq. Əla. İndi keçək Turan. Əməliyyatımızı yazmağa. Buton bir dənə indi refresh butonu yazaq, refresh. Oraya yazaq, refresh butona bir dənə incə klik ver, refresh funksiyasını çağır oradan. Bəli. Düzeltdim mi? Restart. İndi restartı bir dənə yaz ora. Scope.restart. Bərabərdə function. Function-da nəyin əməliyyat Turan? Belə bir əməliyyat aparacaq. Window.open index. Window.open open. Open. Window.open index.html. İçərisində də open necə yadından çıxıb görürsən, bax bunu da yavaş-yavaş təkrarlamalısan, dırnaq içində. Index.html. Nöqtə vergilin qoy sonuna. Index.html. Nöqtə vericilin qoy sonuna. Ok, kontrol S görək elə. Görək. Tamam. Klik elə. Yeni səhifədə açır. Onu indi salmaq lazımdır eyni səhifəyə. Name. Name-in elə parent. Gözlə. İndi salacaq, indi onu eyni səhifəyə tələsmə. Onu ikinci element. İkinci atribut. İkinci atribut window.open-ə ikinci atribut veririk. Dırnaq içərisində ikinci atributara verilir. Argument. Dırnaq içərisində altdan xət parent. Kontrol S. Görək elə. Birincidən elə səhv cavabı.
Peki. Düzeldi mi? Qıraqda çox. İkincini sil. Necə? Pointing. Başa düşmədim. Kursorum. Kursoru dəyişmək istəsən. Kursoru oradan dəyişə bilməsən. Kursoru CSS-dən dəyişməlisən. Ctrl S elə bunu. Buranı Ctrl S elə birinci. Sonra CSS-i keçdir. SAS-dan daha doğrusu. CSS-dən yox, SAS-dan. Divin içərisində... Niyə bağladın onu? SAS-a. CSS yox, SAS-a. CSS-lə sənə işin yox. SAS-dan. Butonun içərisində yaz o da. Kursor point. Bəli, pointer. Bəli, əla. Görək elə. Zaten indi kursor pointer çıxa bilməz axı, çünki mobildəsən. Ehtiyac yoxdur ona. Mobildə zaten o rol oynamır ki. Düzdür mü? Burada oynayacaq, mobildə rol oynamıram. Burada oynayır, amma mobildə rol oynamır. Çünki mobildə nə ehtiyac var ki? Hətta istəsən onu yuxarıdakı butonu da əlavə eləyə bilərsən. O qalsın da qalsın. Niyə? Onu oraya ikisinə yaz. Qo hər ehtimala qarşı qalsın orada. Kursor pointer. Yuxarıdakı butonumuz da var. Cavabların içərisindəki buton. Cavabların içərisindəki buton. Artikla yetməlisən. Artikl. Bəli. O artiklin içərisindəki cavab var. Aşağı keç, aşağı. Sual, cavablar var. O da cavab. Cavaba da ver şey. Burada yaz. Cavabın içərisində buton var. Cavabın içərisindəki buton. O daha da, orada da bağlıdır. Ona da ver kursor pointer. Ora yox. Ora yox. İçəri, ora yox, içəri. Oradan, greydən sonra. Bəni, kursor pointer. Jokerlərə də vermək lazımdır kursor pointer. Ctrl S elə. Fig captionlar var ya yuxarıda. O da, ha, bax. Figurların özünə gözdə tələsmə. Qalx yuxarı. Qalx yuxarı. Yəni, tələsmə. O da figurun özünə. Figur. Obşi figur təqinə. Bəli, kursor pointer. Sonra başqa nə var? Qalx yuxarı navigatorun içində də var. Navigatorun içərisində də imaclərə vermək lazımdır. Bəli, kursor pointer. Çünki orada da imaclər falan, şəkillər, zatlar var axı, düzdür mü? Ctrl S ilə görək hələ olur mu? Birinci mobil görünüş şəkil görək olur mu? Sonra timer-ə yazıq, yekunlaşdıraq. Baxaq. Yox, ona yox. Bax, ora olur. Keçində o birisinə. Yox, mobildə olmur axı, mobildə ehtiyacı yoxdur. Mobildə, çünki kursor deyilən bir şey yoxdur. Bunlar olur, ona ehtiyacı yoxdur. Keç elə yansıyanın üstünə keç, o geriyə düyməsinin üstünə keç. Burada da olur, elə səs yazısının üstünə keç. Aha, əla. Sö, indi keç mobil görünüşə davam eləyək. Timer-i yazıq, yekunlaşdıraq. Timer-i yazıq, yekunlaşdıraq. Ctrl-S. Jokerləri turan. Bu proyekti biz burada yazırıq, amma yekunlaşdırmırıq. Burada bir dənə timer yazacaq. Qalır bizim jokerlərimiz, düzdür mü? Bu jokerlərə, çünki vaxtımız hal-hazırda azdır deyə, jokerlərə vaxt ayırmayacaq. İndi biz bir dəfə nə vaxtsa proyekt işləyəcəyik, ya yəqin ki, düzdür mü? Biz indi, yəqin ki, indi şeyin ortasındadır, bir də proyekt işləməliyik də. İndi bu zamanla elə ancaq dərs keç olmur da, bir müddət sonra nəsə işləyib işlədiklərimizi təkrarlamaq lazımdır, düzdür. Onda yadıma salarsam, bunun jokerlərini yazarıq, bildin? Ona qədər sən istəsən, bunun dizaynın falan üstündə də oynaya bilərsən də, yəni nə vaxt istəsən, əgər məsələn, şəkilinlə falan oynamaq istəsən, oynayarsan da şəkillərin üzərində, aydın da. İndi keçək timer-ı. Timer-ı yazaq. Qalx yuxarı. Hanı timer? 59 var. Timer 59. İndi bunların hər birini bağla. Bir dənə offshift kənardan. İndi offshift kənardan. Yox, bunlarla işin yox idi. Bu tərəfdəki GS var. GS faylı. GS faylını bağla təzədən. GS faylı. Funksiyaları falan orada bağla. GS faylı hansıdır? GS faylı. CS faylı odur. JavaScript fayl.
Bak bunları bağla, bak sağdakını da bağla. Bir tərəfdə HTML-in qalsın yenə də. Bir tərəfdə qalsın JavaScript-in. Sonra biz başlayacağıq onların üzərindən indi biz timer yazmalıyıq axı. Timerimizi yazmağa. Tamam. Ne inirsin? Ağla bak şimdi. Şey. En tez olur arada. Tələsmə. Tələsə tələsə iş görəndə heç nə nəticə olmaz. Okey. İndi bak sol tərəfə klik elə. Bak sol tərəfə klik elə. Sol tərəfə. Klik elədin. İndi daha. Bunun çox primitiv əməliyyat. Keçə rekord olur. Bəli. İndi keçək timerimizi yazmağa. Turan. Yuxarıda bizim timerimiz 59'dur. Da düzdür mü? Aha, 59'dur. Düzdür. İndi belə bir əməliyyat aparacaq. Başlayırıq, yazırıq. Window nöqtə. Yuxarıya keç. Bak. Sual gəlir ora. Bizə sual. Oyun açılan kimi, proqram açılan kimi lap yuxarıya keç. Bir dənə timer açacaq. Set interval açacaq bir dənə. Vay, belə bir əməliyyat yazacaq. Yazırıq ki, yox, bu formada yox. Birinci yazırıq scope nöqtə. Scope nöqtə set time. Scope nöqtə set time. Set time bərabərdir. Timer açırsan. Set timeout var ha. Timeout-un əvəzinə indi dollar set interval açırsan. Dollar set interval. A timeout var ha. Time interval üzr istəyirəm. Set interval yox, time interval. Aha. İndi time intervalı yuxarıya əlavə eləmək lazımdır. Niyə nədir? Ba t time t i m e interval. Aha. İndi onu yuxarıya belə yazılmır. Aha, bəli. Aha. Əlavə elədi. İndi bunu yuxarıya da əlavə etmək lazımdır. Yuxarıya da əlavə etmək lazımdır ki şöyle, bizdə timeout var. Turan, üzr istəyirəm, interval, time interval yox, birbaşa interval. Time interval, timeout'da time var qarşısında, amma orada yoxdur. Intervalı yuxarı əlavə elə, gətir orada əlavə elə, bəli, depend injection bölməsinə də əlavə elə. Ev yoxdur. Dırnaqsız amma yazdın, ha. Bəli, hala. Interval. Intervalı indi aşağıda çağırır. Set in, time intervalı sil, ora interval yaz. Bərabərdir. Inter, dollar interval. İndi mötərizəsini açırsan, function'ın yazırsan. Interval, lısın yazmayıbsan. Function'ı böyük hərfini yazmışsan. Function'ı kiçiyə. Function, mötərizəsini aç. Bakı zamanın ver ora. Zamanın, bəli, zamanı ver ora. Yalan. 59, okey. İndi keçirsən, nöqtə vergülən qoy. İndi keçirsən, burada belə bir əməliyyat apar. 59 yox ora. Neçə dəqiqədən bir çağır, neçə saniyədən bir çağırılsın. Bir saniyədən bir çağırılmalıdır, düzdür mü? Bir saniyədən bir çağırılmalı deyil bu. Bir saniyədən bir çağırılsın. İndi orada içəridə belə bir əməliyyat aparacaqsın. Yazacaqsan if scope.game.time yo kiçikdirsə nədən? Böyüdürsə, daha doğrusu, böyüdürsə sıfırdan böyükdürsə bunu artır. Burada niyə iki dənə şey var ki, orada bu mötərizə var ki? Niyə iki dənə mötərizə var? Blok aç.
bloka, blokun içerisinde yazırsan window.time game.time --. Window yox, scope. Scope'un karşısında blokların da yaz. Yuxarıda yazmıyorsan dollar işarəsi. Bəli. Scope.game.time --. Time minus minus. Minus minus. Nokta verici. Else halde ise scope.gameover'i çağır. Else halde birinci belə eləyəcəksin. Else halde scope.gameover'i çağırmamışdan qabaq birinci time'ı durğuzmalısan sonra. Birinci time'ı da dayandır. Time'ı necə dayandıracaq? Yox, ora yox. Else'nin içində. If'in içindən işin yoxdur. Else'nin içində. Else'nin içində yazarsan. Interval nöqtə cancel. Interval nöqtə. Dolların yazmağı unutdum. Interval nöqtə cancel. Aha. İçərisinə nədir? Scope nöqtə time out. İçərisinə funksiyanın içində ötürürsən. Yox, elə aha. Bəli. Haradadır? Daha scope nöqtə set time. Set o da yuxarıda adı nədir? Onun sətirdəkinin adı nədir? Bəli, nöqtə vergülünü qoy. Game over-də sonra game over-i çağırırsan. Sonra da game over-i çağırırsan. Konsola da. İndi Turan nöqtə vergülünü qoy. 11-ci sətirdə də konsola bir element yaz. 11-ci sətirdə də konsola yaz. Məsəl üçün 1. Console.log 1. Görək elə işləyir mi? Ctrl S. Heç nə eləmə. Qosaysın timer. Gözlə. Niyə elədin onu? Timer qosaysın. Aha, 59 oradan azaldı onda. 5-dən falan bir şey elətir onu. Ya da ki, tez-tez artır. 100 elə onu. 100 elə. Mən onu 100 elə. 100 elə. Ctrl S görə. Refresh elə bilə. Aha, tamam. Okay. İndi deməli bizim timerimiz dayandığı halda game over-i sayır. Düzdür mü? Düzdür. İndi keçək indi aşağıya. Keçək indi arxa tərəf. Şey, ora. Okay, bunu yerləşdirdi. Bir dəqiqə səbr elə, bir dənə səbr elə. Deməli, min qalsın yerində, min qalsın yerində. İndi belə bir əməliyyat aparırıq. Apardığımız əməliyyat nədir? Ondan 22-21-ə qədər kopyalayırsan, ondan 21-ə qədər kopyala. Bir dənə gəl buna, gəl bir dənə funksiya verək. Buna gəl bir funksiya adı verək. Gözdə tələsmə tutam. Buna bir dənə funksiya verək. Bunu bir funksiya eləyək bunu. Ondan 21-ə, 22-yə qədər hamısını kəs, Ctrl X elə bir dənə. Bunu alaq bir dənə funksiyanın içərisində. Ctrl X, bəli. Bir dənə funksiya. Lap aşağı, axıra keç, ən axıra. Bir dənə funksiya. Scope nöqtə, məsəl üçün, timer. Scope nöqtə, böyük hərfindən timer yaz. Nöqtə, timer. Aha, bərabərdir. Function. Function içərisində o element at. Bayaq ki, kopyaladıqları var function içərisində. Belə atılmıraq. Funksiya necə yazılır? Aha, bəli. İndi bayaqki elementi kopyaladıqları da yapışdır bura. Yapışdır bura. Ctrl S. İndi gözdə. Tələsmə. Okey. Ctrl S elə. Timeri də çağır yuxarıda. O zamanı azalt. Yenidə hələli 150 o zaman. Çünki indi biz orada oyun oynayacaq. Bunu elə bir yuxarıda yazmaq yerinə bir funksiyanın içində yazdıq. İndi scope nöqtə timeri gedə o yuxarıda bayaqki yerdə çağır. Hani? Buradaydı. Yoxsa burada? Bəli. Scope.timer-də çağır burada. Scope.timer. Funksiyada nöqtə vergülünü da qoymağı unutma. Bir dənə də boşluq ver. Okey. Ctrl-S görək elə. Nəticəyə bir dənə baxıq. Refresh elə. Nədir? Scope.timer is not defined. Not a function. Keç aşağı. Bəlkə nəsə xəta eləmişsin. Keçək. Nəyi xəta eləmişik? Gözlə. Keçək, keçək, keç aşağı.
Tələsmə. Scope.timer bərabərdir. Funksiya açılış hardandır? Orada. Aşağıda da bağlanışım. Bəs scope.timer. Təyin edilməni yuxarıda yazmaq lazımdır, yəni. Bu da yazalım, mən deyim. O yuxarıda təyin edilməni, normalda bu olmamalıdır. Yo, yo, orayla şey yoxdur. Orayla, orayla qaytar gəlir. Bəlgənin birində sil. İhtiyac yoxdur, bir dəqiqə. Timeri düzgün yazmışsan. Tamam, timer. Onda onu bir dənə lap yuxarı, onu kopyala oradan yuxarıya yapışdır hələ. Onu yox, onu. Ha, ben. Kopyala onu, bütünlükdə kopyala. Yo, elə yox. Elə yox. Təyin edilməni yuxarıda elə. Yəni 103-dən axıra qədər kopyala. Hardadır sonu? Apar yuxarıda. Yapışdır onu yuxarıda. O ya o qalaydı orada. O qalsın təyin edilməsin yuxarıda çağır. Normalda hey, olmamalıdır. Yürü, frost nədən belə bir şey qaynaqlandı? Nəyisə xəta eləmişdir. Baxaq. Funksiyona yaratmamışdan çağırmışıq. Ona yarədir. Okey, indi başlayaq əməliyyatımızı yazmağa. Bir dənə əməliyyat yazacaq indi ora. Keç aşağı. Timerimizi yazdıq. Timer funksiyamızı yazdıq. Düzdür mü? Timer funksiyamız oradadır. Yəni, biz nə vaxt sayma əməliyyatı aparmaq istəyirsək, timer təyin etməliyik. Düzdür. İndi belə bir əməliyyat aparırıq. Cavab verdikdə, hər dəfə cavab verdikdə, hər dəfə cavab verdikdə, keç aşağı. Cavab funksiyasına keç. Cavab verdi. Bax, ora cavab verdi var. Cavaba klik etdiyi anda timeri dayandırmalıyıq. Yəni, interval.cancel, interval.cancel cavab ver. Haradadır? Bura. Yo, yuxarıda cavab haradan başlayıb? Bax, 53-cü sətirdən. Interval.cancel. Interval düzgün et. Interval.cancel timer yox, belə içəridə necə yazmışsan? Bax timer funksiyasının içində yazmışsan da onu zaten sən. Bax timer funksiyasının içində gör necə yazmışsan. Yuxarıda duran. Yuxarıya bax. Eyni şey sən yuxarıda yazmışsan. Timer funksiyasının içində bax 18-ci sətrə. Onu eynisini aparıb oraya yazacaqsan. Eynisini aparıb oraya yazacaqsan, aşağıya yazacaqsan. Scope nöqtə nə? Game yox. Set time. Nöqtə vericinin qoy. Nöqtə vericinin. Control S. Ged elə. Refresh elə bir dənə. İndi bir dənə cavab ver. Görürsən, cavab verən kimi avtomatik dayandırır timeri. Düzdür mü? Bizə də lazımdır ki, cavab verəndə timeri dayandırsın. Yeni sual gələndə isə timeri təzdən aktiv eləsin. Düzdür mü? İndi cavab verəndə biz timeri saxlamışıq. İndi yeni sual gələndə timeri aktiv eləmək üçün nə etməliyik? Keç aşağı deyəcəm. Yeni sual harda gəlir o şey? Bax, orada indeks əlavə eləmişik orada. İndeksi harda dəyişmişsən? Dayan, indeksi harda dəyişmişsən? Göstər mənə hələ. Anı. Odur. İndeks artımı var ya, indeks artımı. İndeksən, amma bu deyil artımı. İndeksi artırıbsan orada hardasın. Deyil, yoxsa bu da o deyil yaxı, o da deyil. İndeks plus plus yazmış. İndeks plus 1 yazmış. İndeks plus 1. Bəli, biri budur. Deməli, cavab verdi, bayağı gəldi. Cavabı yoxladıq. Doğrudursa bu, yanlışdırsa bu birisidir də. Düzdür mü? Doğrudursa, bax, doğrudursa. Deməli, cavab doğrudursa. Bir şey keçirir bura, bax, keç aşağı. Time, index plus plus yazmışsan, ne? Bir de orada index bərabərdir, sıfırda yazmışıq biz haradasa. Aşağıya keçsən, görəcəksən, biz index bərabərdir, sıfırda yazmışıq harasa. Görürsən, bax, ora.
Deməli, bax, birinci və 81-dən sonra, bir də 94-dən sonra bir dənə kiçik element əlavə eləyəcək. Kiçik elementimiz nədir? Scope nöqtə, böyük hərflə timer var, ha? Onu burada bir də çağırırıq. Scope nöqtə, böyük hərflə timer yazdığı. Yəni, təzə sual gələn kimi bir də saymağa başlasın. Düzdür mü? Aha, ay, so. İndeksi artırdıq. Sonra bir də nəyini yeri? Scope nöqtə. Hətta bunu keçirdə bilərsən 94-93-dən də aşağıya. Yəni, bir sətir də aşağıya keçirdə bilərsən bunları. Keçirt bir sətir də aşağı. Aha, bir də yuxarıdakını da keçirt bir sətir aşağı. Aha, kontrol et. İndi görək elə, bir də indi başlayacaq hardan qalıb oradan saymağa. Bir də cavab ver. Bax, indi 36-dan geri sayım başlayacaq. İndi onu düzəldəcək. Gedirsən set intervalın içinə, gedirsən böyük time yaratmışsan, ha, böyük hərflə time yaratmışsan, hani? Böyük hərflə timer, yəni 11-ci sətirdə yazırsan, scope.game.time bərabərdir 59. Scope.game.time bərabərdir 59. Bərabərdir 59. Okey, nöqtə vericək. İndi oradan konsol loqları falan silirsən, demək olar ki, işimiz tutardı. Ctrl S, görək elə, 100-ü də biraz azalda bilərsən. Bax, 100-ü də biraz, yəni, şeylə, zamanı qısa geçsin. Artıq başladı, refresh elə, 59, 58, cavab verdin, düzdürmə, hətta onu biraz azalda bilərsən, istəsən o 59 olmasın, biraz qısa ola bilər. Cavab verirsən, indi görsən hər dəfə 59-a gəlir, indi 11-ini saxla, bu axıra qədər saysın, uduzsun. Uduzsun, görək nə verir. Onun üçün dedim ki, o 59-u Turan, belə bir əməliyyat aparardın orada. Sən gəb elə elə Turan, o hələ də 100-ü, hələ də onu mini qaytar 100 vəziyyətinə. Mini qaytar 100 vəziyyətinə bilən. Görək, tam bir dənə oynaya oyunu. Kontrol et. Refresh elə. Cavab ver. Okey. Bir də cavab ver. Okey. Get, 3 dənə sualı keç bir dəfə. Cavab ver. Düzün cavab ver. Okey. İndi Turan, qoy, gəldi tam başa, düzdüm. Bir dənə də cavab ver. Tamam, eybi yoxdur, eybi yoxdur. 35 xalımız, həqiqətən xalımız 35, sualımız 3. İndi bir dənə refresh elə, görək problem yaşamırıq ki. Okey. Problem yaşamırıq. Görürsən, işləməyini işləyir hələ də. Düzdüm. Şey, bu qədər. Yəni, əsas olduğu proqramımızda işləyir, düzdür mü? Şöv, başlayırıq indi, şeydir, istədiyin kimi indi o apar timeri qaytar yerinə, timeri qaytar yerinə, game over də bir dən indi əməliyyat aparacaq. Bizim bəs game yaddaşda saxlamıraq bizim yaxallarımızı, düzdür mü? Onu 100 elədik. Bax, o tamam, 100 oldu. Ondan işimiz yoxdur. İndi biz uduzdun düyməsi yaratmışıq, game over yaratmışıq, game over. İndi yaddaşa local storage. İndi game over də. Haradadır game over? Yuxarı keç. Bax, game, bax, indi Turan, bax. Orada userin xalından skoru müqayisə eləyəcək. Hansı böyüdürsə onu yazacaq bazaya. Bazada nədir bizdə? Local storage. Keçirsən aşağıya, game over funksiyasını tap. Game over funksiyası o deyil. Game over funksiyası orada təyin olunmuyor, aşağıda təyin olunur. İndi biz çünki bir dəfə oynayıb oyunu 35 xal qazandıqsa, gələn səfər bizim yuxarıdakı o 3 dənə sıfırımız var, O olmalıdır 35-də, düzdür mü? Game over o da deyil. Game over başlayır o daha, 119-dan. Aysa, indi oradan bir dənə müqayisə apar. Müqayisə aparırsan, if, aysa, scope.user.hal hal idi, yoxsa nə idi? Skoru idi. Dəqiq mən yadımdan çıxdı, yuxarıda nə idi onun adı? Scope.user haldı. Baxa, hal, bəli. Hal burada skordur. Game-də isə skordur. Scope.user.hal böyükdürsə ya da kiçikdirsə. Kiçikdirsə nədən? Kiçikdirsə scope.game.score-dan düzdür mü?
açırsan local storage.set local storage.set item hal yaz orada hal set item score ya da hal indi nə birinci atribut olur hal vergül böyük olan hansıdır scope.game.score scope.string aldı string yox elə yox dırnağı sil orada template literal aç aha yox tələsdin getməyə ehtiyac yoxdur template literal aç açdın indi bir dənə funksiyanı aç scope-qanı aç yox bu cür açılmır axı scope-qa birinci açılmalıdır dollar mötərəzə at mötərəzə belə mötərəzə olur blok mötərəzə olur yoxsa indi scope.game.score-u yerləşdir ora blok mötərəzə scope.game.score-u yerləşdir ora else halda else halda indi refresh elə onu bir nöqtə vergülün qoy axırına else halını da yazdı ora bəs nöqtə vergülün qoy else halda else SL local storage aşağı kopyala yukarıdan aşağıya. Onu kopyala aşağıya. İndi orada score nokta hal yok. Orada yazacaksan önce user nokta hal. Orada game'in yerine yazacaksan user nokta hal. User nokta hal. Ctrl S görək elə. Okay. İndi bir dənə get local storage aç. Birinci local storage aç. Local storage hardan açılır? Oradan açılmır da. 3 dənə ox işarəsi var, ona vur. Orada 2 dənə ox işarəsi var, ona vur. Yox, 2 dənə ox işarəsi var orada, vur ona. Application-a keç, tələsmə. O da orada local storage var. Aç onu. Oxun vur açılsın. Okay, fayla keç. Hələ keç nə yoxdur, düzdür mü? Başda cavab verməyə. Cavab ver oyunda uduz. Bir dəfə səhv cavab verərsən, uduzarsan. Bir iki xal yığandan sonra uduz da. Prost, 15-45. 15 xal, düzdür mü? İndi orada xal oldu 15, düzdür. İndi bir dənə də cavab ver. İndi va. Təzədən oynadın. 5 xal, indi yan, indi uduz. 15 xal yerində qaldı orada. Görürsən, heç nə dəyişiklik olmadı, düzdür mü? İndi refresh elə. 5 xal getdi ora. Aa, orada 15 olmalıdır. Dayan, dayan, onda dayan. Nə səhv elə. Necə? Böyük yazmalıyım. Bax, xal kiçikdirsə... bir dəqiqə düzdür. Bax, xal kiçikdirsə... Kiçikdirsə, bu birisinə bərabər olur. Game.score-a bərabər olur. Əgər əks halda xal böyükdürsə və ya bərabərdirsə, xal böyükdürsə və ya bərabərdirsə... Bunu böyük yazan yox. Onu böyük eləsən, gəlcə aşağıda o skoru dəyişəsən də. Onu böyük yazsan, yerlərini dəyişəsən, mötərəzələrin yerlərini dəyişəsən gərək. Bunu yuxarıdakını aşağı, aşağıdakı yuxarı salmaq lazımdır. Onun üçün onu qaytar yerinə. Ya onu, o şərt de Turan. O şərtin fərqi yoxdur. Şərtdə alqoritmi xəta eləmiş nəsə. Yəni düzgün yerdə nəyisə çağırmır. İndi onun üçün, onun üçün. Biz bir dənə alqoritmi başdan nəzarət eləyək. Bak, game over olduqda keç aşağı tələsmə. Game over olduqda, yəni düzgün cavab vermədik də biz. Düzgün cavab vermədik də. Deməli, userin xalı kiçikdir ki, scope.game.score-dan neynə? Bir ədəd xal yarat, game.score-u ver ora, böyüyü ver. Else halda user.xalı local storage set item
Aa, yo, aydın da, yo, yo, bildim, bildim ya. Keç ora turan deyəcəm. Kes deyəcəm. Biz yuxarıda hələ də sıfırdan başladırıq, axı, user nöqtə xalı. User nöqtə xalı da xaldan oxutmalıyıq, hanı? Yuxarıda kes, bu daha ora. User nöqtə xalı sıfır yazıbsan, ora yaz, local, local storage. Ora sıfır yazıbsan, ha, 7-ci sətrə. 7-ci sətrə keç. Orada xal, xal bərabər sıfır yazmışsan, ha, ora yaz, local storage. Local storage nöqtə get item. Ya da local storage nöqtə xal. Nöqtə xal. Onu da şey elə, özdən, number tip elə. Onu parse int elə. Onu elə parse flow. Defa parse int. Parse intin içini al. Hamısın. Yo, hamısın. Local storage nöqtə xalı al parse intin içine. Parse int. Parse int necə yazılır? Sil onu bir dəfən. Birinci sil. Yazı, xal iki nöqtəsini qoy. Parse int, parse int. Integer tipə çevirir də. Verən, gələn dəyəri integer tipə çevirir. Parse, parse, böyük hərflə. İ böyüklə. Kömək istə verəcək kömək. Vermir. Eybi yoxdur. Int yaz ora. Biləcəksən. Parse int. Mötərizəsini aç bağla. İndi bunun için yaz, local storage nöqtə xal. Bu bilirsən ne edir? Gələn dəyər bizdə orada simvol tipindədir axı. O simvolu çevirəcək şeyə, local storage. Simvolu çevirəcək int tipinə, yəni rəqəm tipinə. Local storage nöqtə xal. Nöqtə xal, get item heç ehtiyac yoxdur, nöqtə xal. Görək elə başlanğıc olaraq bir dənə bax gör nəyə bərabərdir. Ctrl S elə. Yaddaşa verdin. Hı-hı. İndi keç gör elə oyuna bax, oyuna. Nə yazım? Storage düzgün yazmayıbsan. Kopyala aşağıdan at yuxarı da. Nə əziyyət çəksən? St or Ctrl S görək ya da. Bax 5 xal, 5 xalım var deyə yuxarıya 5 xal yazıb. Görürsən? İndi bir dənə var, tələsmə bir dənə turan. Birinci 1 2 xal orada yığ. Aha, bir dənə də cavab ver, düzgün cavab ver. Okay, indi səhv cavab ver. 15 xal. 15 xalım var, düzdürmü? Refresh elə. Refresh elədin. İndi bir dənə 5 xal cavab ver, uduz. 5 xal, uduz. Yo, gerek uduzardın da, indi 15'dən çox oldu, bax. Tez uduzdun. Bir dənə 5 xal uduz, bir dənə də 3-ünə cavab ver uduz. Bax, 15 xalı yazır ora. 5 xalın var, indi uduz. Necə uduza bilərsin? Səhv cavab verməklə, düzdür mü? Hələ də, bax, burada xal 5 görsənir, amma local storage bax, dəyişməyib. Görürsən? İndi bir də 15'dən yuxarı xal cavab ver. 15'dən yuxarıya cavab ver. Necə? Niyə yoxdur? Sən 3 dənə suala cavab versən, toplanacaq, gələcək 15-dən yuxarı çıxmayacaq. Cavab verə-verə ye. Neçə oldu 15? Birinə də düzgün cavab ver. Neçə oldu? 35. İndi səhv cavab ver. İndi bab, mənə lazım olan, bab, 35-i dəyişdi, görürsən? Refresh eləyəndə. Sənin yəni burada qazandığın xallar, bu qırmızın içində qazandığın xallar, yuxarıdakı xaldan böyük olanda, bu xalı saxlayır. Yəni hansı böyüdürsə onu saxlayır. Yəni bura yazılan rekord xaldır da, bildin necə? Profilin yanında yazılan sənin rekord xalındır. Aydındır? Bildin? Aha. Aha. Timerimiz də işləyir, digər elementlərimiz də işləyir. Məncə oyunu burada saxlayaq. Gələn dəfədən başlayaq dərsimizi keçməyə. Bir də gələcəkdə proyektə qayıdanda bir də bunu davam elətdirərik. Ona qədər də sən bunun arxa fon şəkilləri üzərində işlə, musiqiləri üzərində işlə. Bildin? Musiqi yerləşdirə bilirsən də sayta. Aha. Musiqi yerləşdirməni, ücək musiqini yerləşdirəcəksən, düyməyə klik eləyəndə musiqini play elə, deaktiv elə, yəni onların hər biri də var. Təzə səhifədə açıldı onu. Yox, sən açdın. Mənə. Hə, sən açdın, tamam.
Okey, oyunumuz işləyir hal-hazırda, düzdür mü? Rənglər üzərində oynaya bilərsən, belə şeylər, yəni istədiyin dizayn üzərində də oynaya bilərsən, da dizayna mən girmirəm. İstəyərsən, ayırt eləyərsən, istəyərsən orada zamanı biraz artırarsan, istəyərsən azaldarsan, o sənliydi. Gələn səfər ücəyi yazanda, ücəyi gələn səfər başlayanda bilsən nə eləyəcək Turan? Musiqini qoya bilməsən, musiqi üzərində qoyarıq, bir də ki, jokerləri qoyarıq, əlləlliyə, dosta zəng falan kimi, bildin? Nə? Üç dənə joker əlavə eləyərik. Dərsi bugünlük yekunlaşdırıram. Sən də çox yorulmayım. İmtihanlara hazırlaşacaqsan. Sən belə elə. Elə bu kodları mənə bir dənə rar eləyib göndərərsən. Son kodları. Mən şey eləyərəm. Bunu yükləyəcəm yəndə drive-a. Oradan götürərsən videolarla bir yerdə. Bir də şey. Kodun üstündə nəsə dəyişiklik eləsən də. İndi gələn səfər mənə deyərsən bunu dəyişdim. Proyekt işləyəndə, gələn səfər proyekt işləyəndə, hətta belə bir şey eləyə bilərik. Biz PHP-yə keçəndən sonra bir dənə proyekt işləyəndə buna qeydiyyat paneli də düzəldərik. Zatən biz bir dənə qeydiyyat paneli düzəltmişik, düzdürmü? Login, parol. Səndən bir dəfə düzəltdik də, jQuery-də, düzdür? Onu qoyarıq bunun qeydiyyat panelinə, PHP-də backend düzəldərik, bunu eləyərik normal bir iqra. Oldu? Yaxşı. Tamam. Bağlayıram mən onda. Nəsə sualım var? Çatışmayan şey sual. Oldu Turan. Evdə bax da dərslərə görə çox da səni yormuram, imtihanlara görə. Amma imtihanlarım bitən kimi HP-də biraz yoracam da səni, özün bilirsən yəqin ki.